Mən Bioloji Təbabət İntegrativ Müalicə Mərkəzinin həkim kosmetoloqu Beşərova Kəmalə hamınızı salamlayıram. Bu gün danışdığımız mövzu kosmetoloji ağrılışmaların integrativ təbabətdə müalicəsi mövzusu çox aktual məsələdir və zənnimcə bütün kosmetoloqları maraqlandıran məqsudur. Lakin kosmetoloji ağrılışmalar doğulmamışdan qabaq əvvəlcə inteqrativ tibabət nədir? İntegrativ tibabətin hansı üsulları var? Və bizim müalicə metodlarının fərqliliyi haqqında danışdıqdan sonra, yəni bizim müalicə nədən ibarətdir izah etdikdən sonra ağırlaşmaların müalicəsi haqqında danışacağıq. Əsas inteqrativ tibabət nədir? integrativ tibabətin nə olması, yəni özündə nələri əks etdirməsi haqqında bu sxemada hər şey görsənir. Burada birinci yerdə akademik tibabət yeri alır. Bundan sonra bioloji tənzimləyici terapiya, artıq molekulyar terapiya, nevral terapiya və gördüyünüz kimi refleksoterapiya Yeruto terapiyə kimi alternativ tibabətin bütün növləri özünü, yəni sübut etmiş tibabətin bütün növləri yerləşir. Bəs inteqrativ tibabət ümumiyyətlə bir cümlə ilə desək nə deməkdir? İntegrativ tibabət xəstəyə bütün bir orqanizm kimi yanaşmaqla, tibbin bütün növlərində, yəni akademik tibabət olsun, alternativ tibabətdən istifadə edərək müalicə deməkdir və inteqrativ təbabət kosmetologiyada istifadə edilən inteqrativ təbabətin növləri bunlardır. Bioloji tənzimləyici terapiya, fizioloji tənzimləyici terapiya, izopatiya, yəni izapotek terapiya, surani nevral terapiya, dietoterapiya, tuşuğəlevə balansının tənzimlənməsi və fizioterapiya. Ə omma toksikologiya, yəni biz kosmetologiyada dediyim kimi bütün ə, başqa ə, somatik müalicələr, terapevtlər, başqa həkimlər kimi kosmetologiyada da ə, integrativ təbabətin növlərindən istifadə edirik və qarşımıza qoyduğumuz əsas məqsəd orqanizmə heç bir ziyan törətmədən orqanizmin sağlamlığını birinci nəzərə almaqla dərinin gözəlləşməsi və sağlamlığının daha da yaxşı olması bizim üçün də birinci yerdə durur. Və bunun çünki bizə kömək edən inteqrativ tibabətin növləri olan qeyriroloji tənzimləyici preparatlar haqqında danışmaq istəyirəm. Birinci bioloji tənzimləyici preparatlar ə ilk dəfə alman alimi Rikev tərəfindən kəşf olunmuşdur. Bu zaman buna həmin nəzəriyyə homotoksikologiya deyilir. Homotoksikologiyanın mənası homo insan toksik zəhər logiya elmi deməkdir riyki və əsas etibarı ilə xəstəliyə istər orqanizmin daxilində istərsə də xariciyən təsir edən ə, toksinlərə ə, qarşı orqanizmin reaksiyası kimi baxır. Yəni ə, bu zaman yəni toksinlərin təsirinin nəticəsində, orqanizmi təsirin nəticəsində xəstəlik meydana gəlir və bu xəstəlik orqanizmin müdafiə funksiyasından başqa bir şey deyil. Yəni müdafiə funksiyasının organizmda əsas etibarı ilə təmin edən böyük müdafiə sistemidir. Bizim orqanizmimizdə müdafiə sistemini təmin edən əsas sistemlər hansılardır? 1. Retikula indetial sistem, hipofizin ön payı, böyrəçli qabığ maddəsi, sinir refleksor sistem, qaraciyər və birləşdirici toxuma bu bizim müdafiə sistemimizi təşkil edir sonra demək orqanizmdə toksinlərin təsiri əsas ehtibarı ilə orqanizmə daxil olduqdan sonra birbaşa normal fizioloji prosesləri sonra maddələr mübadiləsini pozduğuna görə xəstəlik əmələ gəlir və Reckeveq xəstəliyin inkişaf cədvəlini altı fazalı cədvəldə göstərir və bu cədvəl bizə diagnozun, xəstəliklərin diaqnozunun qoyulmasında, onların hansı etapda olduğunu və hansı dərmanla dərman müalicəsi ilə bu vəziyyətdən çıxma metodlarını təmin etmək üçün bu 6 fazalı cədvəl bizə çox gözəl kömək edir. Və bu xəstəliklərin inkişafının 6 fazalı cədvəli əsas etibarı ilə 3 qrupa, 3 sütunla bölünür. Bunlardan humoral faza, matriks fazası və hüceyrə fazası. Mən bu nə deməkdir? Humoral fazada, yəni orqanizmə toksinlər xaricdən daxil olduqda birinci faza, humoral fazanın birinci fazası ekskriyetsiya fazasıdır. Ekskriyetsiya fazasında organizm ilk daxil olan toksinlərlə özü bu toksinləri özü aradan qaldırmağa çalışır. Ekskresiya vasitəsilə, yəni təbii dəliklər vasitəsilə burun suyunun axması, gözdən yaşın axması, öskürəklə məsələn, bronxlara düşən yad addənin çıxarılması bütün bunlar ekskresiya fazasını ə təmin edir. Yəni orqanizm öz özünü təmizləyir. Sadəcə o ikinci faza, buna iltihab fazası da deyilir və ya da reaktiv faza da deyilir. İltihab fazasında isə Artıq ə, daxil olan istər daxildə olan endotoksinlər, istər xaricdən ə, ə, daxil olan ekzotoksinlər artıq orqanizmə daha böyük zədələyici təsir göstərdiyinə görə orqanizm buna iltihab reaksiyası ilə cavab verir. Yəni iltihabın bütün əlamətləri özünü bir üzə verir. Bu zaman ə, şişkinlik, sonra qızartı, temperaturun artması və s. kimi yəni iltihab fazasında özünü biruzə verir və bu fazada biz orqanizmə bu bayağa iltihab əleyhinə preparatlarla kömək edirik. 3-cü faza, dediyim kimi, matriks fazasının iki yenə yəni, sütunu vardır ki, burada depolaşma fazası və impregnasiya fazası. Depolaşma fazasında artıq dediyim kimi toksinlər orqanizmə daxil olanda, yəni birinci olaraq ə, orqanizmə daxil olur və ekstra-tsellulyar matriksdə toplanır. Ekstra-tsellulyar matriks nə deməkdir? Yəni hüceyrəni əhatə edən mühitə daxil olur. Bəyəq dediyim iltihab fazasında da bunu göstədir və orqanizm çox gözəl müdafiə reaksiyasının özünü göstərir. Andepollaşma fazasında isə artıq bu toksinlərin miqdarı çox olduğuna görə onlar matriksə getdikcə toplanmağa başlayır. Ekstrasellulyar matriksdə toplanmağa başlayır və tıxac əmələ gətirir. Bu tıxaclar məsələn dəridə özünün çapıq formasında, ləkələr formasında, ziimlər formasında, poliplər formasında göstərir və biz də də bu elementləri gördükdə artıq düşünməliyik ki, organizmda toksinlər xeyli toplanıb və tıxac əmələ gətirib. Yəni sadə dildə bunu ne, necə izah eləmək olar? Məsələn, əgər bizim dərimizdə dediyim kimi poliplər əmələ gəlibsə, kosmetoloq olaraq adətən həmin polipləri ə. lazer aparatlan və yaxud da ki dermopenlə götürü yandırırlar və bunu götürlər, plasma penlə yandırırlar. Sadəcə bu əslində müalicə demək deyil çünki poliplər dəridə olması artıq göstərir ki, dediyim kimi toksinlər bütün matriksi orqanizmdə hüceyrə ətrafındakı matriksi tamamilə doldurmuşdur və burada mütləq drenaj olmalıdır. Bədən toksinlərdən təmizlənməlidir və bu xəbərdarlıq edici bir törəmədir. Əgər biz onu yandırsaq, bu zaman poliapi yoxa çıxmır. O mütləq daxili orqanlardan, silikli qişalardan, məsələn, mədədə, bağırsaqda əmissajın boşluqlu orqanlarda poliplar formasında özünü birusa verir. Bu daha ağır vəziyyətə keçirmiş oluruq. Buna görə də depolaşma fazasını artıq biz elementlərə baxan kimi, yəni Lekevigin cədvəli bizə çox yaxşı kömək eləyir diaqnoz qoymaqda ki, indi artıq dediyim kimi hüceyrə ətrafı matriks tamamilə doludur. Bundan sonra isə impreqinasiya fazası gəlir. Impreqinasiya fazasında artıq toksinlər hüceyrə ətrafı mühiti tamamilə doldurduğuna görə hüceyrə daxilinə keçməyə başlayırlar. Bu toksinlər ə, qismən keçərək hüceyrənin sitoplazmasında, yəni ilk metabolizm və maddələr mübadiləsini pozmağa başlayırlar və bu sakit heç bir reaksiya ilə özünü biruzə vermir, inkiqnatsiyə fazası, yəni burada ə, orqanizm ə, sanki toksinlərlə doymuş və ona cavab reaksiyası vermir ə, və bundan sonra amad hüceyrələrinə zədələnməsi qismən başlayır. Bundan sonra isə hüceyrə fazası gəlir, adından məlumdur, yəni matriksdə ə, dolmuş, ə, artıq hüceyrə daxilinə keçməyə başlanmış toksinlər hüceyrənin daxilində degenerativ proseslərə başlayırlar, hüceyrə strukturlarını dağıdırlar və burada çoxlu sərbəst radikallar əmələ gəlir və sərbəst radikallar da güclü dağıdıcı xüsusiyyətə malik olduğuna görə hüceyrəni məhv etməyə başlayırlar. Bu degenerasiya fazasından sonra isə artıq hüceyrə orqanizmin özünü qorumaq məqsədi ilə yəni güclü atipik hüceyrələr əmələ gəlir və onlar sürətlə böyüyürlər, yəni şiş fazasını meydana gətirirlər. Yəni gördüyünüz kimi proses çox asan yolla izah edə bilər həmin bu cədvəl və cədvələ uyğun olaraq biz orqanizmdə hansı proses baş verirsə, həmin prosesə uyğun o müalicə metodunu tətbiq edə bilərik. Sonra nəzərinizə çatdırmaq istəyirəm ki, matriks fazasında depolaşma fazası ilə hiperqnatsiya fazası arasında bioloji barier görürsünüz. Bu bioloji barier nəyi göstədir? Yəni ki, depolaşma fazasında ol əgər xəstəlik depolaşma fazasındadsa, bayaq dediyim kimi ekstrasellulyar nahiyədə ürəyin ətrafında çoxlu toksinlər toplanıbsa, bunu müalicə ilə detoksikasiya yolu ilə, müalicə metodu ilə tamamilə orqanizmi təmizləmək və sağlamlığa doğru, yəni tam sağalda bilərik. Bu onu göstərir ki, yəni bioloji barier hələ tam keçilməyib, yəni zədələnmə öncə ilə səviyyəsində deyil. Amma impreqnadsiya fazasında da qismən, əgər ə, dəqiq müalicə aparılarsa, bioloji bariyeri ə, qismən keçmək olur. Amma degenerasiya, dediferensiasiya fazalarında isə artıq geriyə qayıdış çox çətindir və degenerasiya fazası bildiyimiz kimi xroniki xəstəliklərin əsasını təşkil edir. Burada əsas o etibarlı olan fizioloji orqanizmdən mühüm funksiyalar daşıyan orqanlar, parenkimatoz orqanlar zədələnir. Yəni bu cədvəl gördüyünüz kimi bizə çox böyük kömək göstərir həm diaqnostikada, müalicənin aparılmasında və bunu biz kosmetologiyada da tətbiq edirik və orqanizmə bütün şəkildə baxırıq. Yəni hər dərinin hər hansı orqanlardan heç bir fərqi yoxdur. Onun çox böyük ölçüyə malik olduğunu da bilirsiniz. Buna görə də dəri də bizim sağlamlığımızın əsasını təşkil edən orqanlardan biridir. Bundan sonra biz yəni bioloji tənzimləyici terapiyada əsas etibarlə dərmanlar dinamik durulaşma yolu ilə alınır. Bunu REKV hazırlayıb həmin dərmanları, dərmanlar dinamik durulaşma yolu ilə hazırlanan dərmanlar çox kiçik ölçüdə olduqlarına görə özlərini e, kimyəvi mediator, iltihab mediator şəklində e, təs e, iltihab mediator şəklində göstərilirlər və bunlar e, liqanda kimi e, reseptorlarla birləşir, hər hansı bir toxumana reseptorlarla və yəftəki bioloji bayaq dediyim kimi bariyeri keçmək üçün, yəni böyük müdafiə sistemini təsir etməlidirlər. Buna görə də reseptorlarla birləşərək hüceyrənin cavab reaksiyasına səbəb olurlar və bu dərmanların dediyim kimi çox kiçik ölçüdə olması, onlardan orqanizm tərəfindən çox asan mənimsənilməsi, onlara qarşı heç bir allergik reaksiyanın olmaması, hətta bir-birləri ilə uyuşmazlıq olmaması və müalicəyənin də asanlaşmasına gətirib çıxardır. Bioloji tənzimləyici terapiyada preparatlar ə-ə müalicə əsas etibarlə ilə 3 etapda aparılır. Bu ə, drenaj, detoksikasiya, ə, sonra immunmodulyasiya və sonra toxuma parenkimator or parenkimatoz orqanların bərpası sonda biz ikinci müalicə üsulu fizioloji tənzimləyici terapiyadır. Bu preparatlar buna preparatlarda adlanıb İtaliyada istehsal olunur və onlar hazır kokteyllər şəklində istehsal olunur bu fizioloji tənzimləyici terapiyada tətbiq olunan preparatların da tərkibi homopatiya və homotoksikologiya yəda istifadə olunan preparatlardan ibarətdir. Demək, vizioloji tənzimləyici terapiya, homeopatiya, homopatiya, homotoksikologiya, psixoneura, endokrin, immunologiya haqqında ən son bilikləri özündə birləşdirir və bu Bizə loji tənzimləyici terapiyada dediyim kimi əsas psixoneuroendokrin immun sisteminin balansını bərpası baş verir. Sonra simptomatik müalicə xəstəliklərin simptomları və ayrı-ayrı orqanlara xüsusi preparatlarla təsir etməklə müalicə aparılır və biologiya tənzimləyici terapiyada olduğu kimi drenaj qanla və bozaman limfatik sistemdə matriks hüceyrələrdə orqanların və toksinlərlə təmizlənməsi baş verir sonra sanum terapi haqqında, yəni fizioloji tənzimləyici terapiyada istifadə olunan preparatların demək olar ki, kokteyllərin tərkibinin əsasən biologiya tənzimləyici preparatlar, homotoksikoloji preparatlar, antigotoksik preparatlar təşkil etdiyinə görə onun üzərində çox dayanmıram və keçirik sanum terapiyə bu halda izopatiya deyilir. Bunu da ilk dəfə Alman alimi metodun germek underline keşf etmişdir. Underline nəzəriyyəsinə əsasən hazırlanmış müalicə metodudur. Underline ilk dəfə yə, biz istə oxuyanda bilirdik ki, ə, yəni mikrobiologiyada hər hansı bir mikroblar ə, bir formadan başqa formaya keçmirlər, sabitlirlər, əvvəldən axıra qədər öz turqularında qalırlar. Bu ə Robert Koch, Louis Pasteur-ın yəni fikirləri idi, dünya görüşləri idi, amma Enderline isə pleomorfizm nəzəriyyəsinin əsasını qoydu. O müəyyən elədi ki, mikoblar bir haldan başqa hala keçə bilərlər. virulent formadan virulent formaya və ya patogen formadan bədəyin formaya keçmək qabiliyyətinə malikdirlər və bununla da yəni qaranlıq sahədə o hüceyrələrə baxanda ən çox məməllərin qanını müayinə edirdi və bu zaman o müəyyən etdik ki, ə, yəni məməllərin qanında eritrositlərin tərkibində ə xüsusi struktur var ki, ə, bu struktur öz quruluşunu müəddən asılı olaraq öz quruluşunu dəyişə bilir, daha yüksək valentli formalara keçə bilir və bunu ikhtisas endibiont adlandırdı. Endibiont dediyim ki, etatistlərin tərkibində olur və orqanizmlə, sahib orqanizmlə simbiozu təşkil edir. Onlar simbioz halında olanda makro orqanizmlə ə, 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 bütün fizioloji proseslər demək olar ki, ə normal gedi və insanın sağlamlığı deməkdir. Biz simbioz, simbioz sağlamlıq vəziyyətidir. Sadəcə olaraq mühit dəyişdikdə, yəni Enderlən nəzəri, nəzəriyyəsinə görə mühit bu mikroorqanizmlərin dəyişməsinin əsas səbəbidir və mühit dəyişdikdə endobiont bir formadan başqa formaya keçməyə başlayır. Məsələn, burada gördüyünüz kimi endibiont koloid halında o ə, keçə bilir. Bu fizioloji haldır koloid. Sadəcə olaraq məsəl üçün orqanizm çox yorulduqda, stress keçirdikdə koloid halına keçir endibiont və sonda da geriyə qayıda bilir öz-özünə. Bu endibiont, yəni heç bir müalicəsiz geriyə endibiont halına qayıda bilir və endibiontla makro orqanizm simbioz halında olanda bir-birinin işinə kömək edirlər və fizioloji maddələrin mübadiləsi ilə fizioloji proseslərin normal getməsini təmin edirlər. Sadəcə olaraq, yəni dəmifits nejdation. Yəni bizim bədənimiz, məməllərin bədəni əsasən qələvi mühitdir və getdikcə turşulaşdıqca, turşuluğa doğru getdikcə indibiyot daha yüksək fəaliyyətli formalara keçir və yəni turşuluq biraz artdıqda o bakteriyaya, daha çox artdıqda isə göbələyə keçir. Bu əsasən kulminasiya nöqtəsi göbələkdə, aralıq forma isə bakteriya nəzərdə tutulur sonda dediyim kimi əgər ya, bu yaxşı haldır ki, məsələn, əgər biz xəstələnəriksə, dediyim kimi indi beyond kolloid formasına burdan bakteriya və göbələyə keçirsə, biz onu mühiti düzəltməklə, yəni qələviləşdirə, mühiti qələviləşdirməklə geriyə qayıdır, yəni reversiya ala bilərik. Bunu, burada insanın qidalanması, onun həyat tərzi xüsusi rol oynayır sonra yəni bu bunlar sano preparatları haqqında bir az da danışmaq istəyirəm çünki bu preparatların da bizim işimizdə çox böyük rolu vardır. Yəni mənim leksiyam qısa formada nəzərdə tutulub. Sadəcə olaraq demək istəyirəm ki, ND biond nəzəriyyəsi, yəni sano preparatları da yəni dinamik durulaşdırma yolu ilə alınır. Sadəcə olaraq bu preparatlar spesifik, ə, yəni hansı patogen pa, ə, mikrob türədirsə, həmin patogenə qarşı patogen mikrobdan alınan məhsullarla hazırlandığına görə həmin preparatlar, bunlar birbaşa immun sisteminə təsir edirlər və immunomodellatordurlar. Və bu zaman ə, demək ə, ə, sonun preparatlarında əsas mühiti dəyişən preparatlar, sonra dediyim kimi göbələk mənşəli, bakteriya mənşəli preparatlar vardır ki, NDR line müəyyən etmişdir ki, NGB notlar əsas etibarilə penisilinum, mucoraciesus və aspergillus niger formasında olurlar və bunlar patoloji patoloji hal keçəndə Bu patoloji eyni adlı məsələn göbələklərə, yəni aspergillisni, niger göbələyini, mikorasi muzus göbələyinə sonra penisilinun bakteriyalara çevrilir və burada mühit faktoru əsas rol oynayır. Mühiti düzəltmək üçün istifadə olunan preparatlar, məsələn, alkala preparatlardır ki, də, mühiti qələviləşdirir, indi qələviləşdirir. Bundan başqa isə spesifik preparatlar, məsəl üçün pensilinum, endebiontunla, daha doğrusu pensilinum bakteriyasına təsir edən onu neytrallaşdıran farmasevtik preparatı kəşf olunub. Sonra mukoazzemosus neytrallaştıran sanovis preparatı, aspergillosisni geri neytrallaştıran cifrakel preparatı var. Digər bunlar mühitə neytrallaşdırılması da mühüm rol oynayır və hər bir patoloji formaya aidə xüsusi preparatlar vardır. Sonra mezoterapiya. Dediyim ki, məbcə qısa da olsa, mən, yəni klinikamızda tətbiq olunan, kosmetologiyada tətbiq olunan preparatların necə alınması, əsas struktur vahidləri nədir, nədən, necə yaranıb, bu haqqda qısa məlumat verdim. Daha geniş məlumatı isə yəni həkimlərimizin vebinarlarından işidə bilərsiniz, yəni qulağa ça bilərsiniz. Bundan başqa bizdə azana terapiyə də vardır ki, azana terapiyada dərinin strukturunu yaxşılaşdırması, mikrosirkulyasiyanın bərpasında, aknelərdə, hər şeydə çox gözəl effekt verir və mezoterapiya şəklində tətbiq edilir. Mezoterapiya bildiyimiz kimi qismətologiyada dərinin strukturunun bərpasını təmin edən əsas prosedurlardan biridir. Bu mezoterapiya nə deməkdir? Dərman maddələrinin dəri içi və dəri altına vurulma metodikasıdır bizdə isə aparlan mezoterapiya, homo mezoterapiya deyilir ki, bu da homopatik və biotemizləyici preparatların tətbiqi ilə aparlan mezoterapiya metodudur. Və burada biz təkcə antikomatoaksit preparatlardan deyil, eyni zamanda fizioloji tənzimləyici preparatlardan, salon izotep preparatlardan da istifadə edirik. Sonra mezoterapiyanın üstünlükləri, homo mezoterapiyanın ə, Əsas üstünlükləri allergik reaksiyanın olmamasıdır. Bunu da mən bayaqları izah elədim. Allergik reaksiyanın olmaması, onların çox kiçik ölçüdə olmalarıdır. Əlavə təsirlər, əks göstərişlərin olmamasıdır. Müalicə müddətinin fərdi seçilməsi. Bu nə deməkdir? Yəni yaşla əlaqədar olaraq, dəridəki patologiyanı əlaqədar olaraq müalicə müddəti fərdi seçilir. Məsələn, cavanlarda tutaq ki, 3 prosedur, 3 mezoterapiya proseduru Yəni dələsay yaşlarda bunun sayı 10-a qədər artırılır. Preparatların fərdi seçilməsi, yəni biz də hazır kokteyllərdən yəni başqa kosmetoloji, mezoterapiyadakı hazır kokteyllərdən istifadə etmirik. Preparatları fərdi seçirik. Yəni dərin strukturunda, sonra dəridəki olan problemlərə uyğun olan preparatlar seçirik. Sonra başqa estetik korreksiya metodları ilə birlikdə tətbiq etmək mümkündür. Məsələn, eyni zamanda həm mikrodermoabraziya eləyə bilərsiniz, həm də mezoterapiya etdirmək mümkündür sonra müxtəlif patologiyalarda eyni vaxtda təsirinin mümkünlüyü, yəni pasiyent həm bioloji təbabət klinikasında, tutaq ki, hansısa samatik xəstəlik üzrə müalicə alırsa, eyni zamanda kosmetoloji müalicə də ala bilər. Geniş pasiyent kontingentinə, yəni yaşlı, samatik xəstəlikləri olan, hamilə, laktasiya dövründə olan qadınlara tətbiqi mümkündür. Müalicənin pasiyentlərdə effektivlik e, e, nəticəsi uzunmüddətlidir. Nezoterapiyanın əsas təsiri, yəni homeozoterapiyanın üç istiqamətdə olur: refleksoterapevtik, farmakapunktur və ne humoral stimulyasiya. Bu nə deməkdir? Biz bildiyimiz kimi, yəni refleksoterapevtlər iynə batırma üsulu ilə akupunktura nöqtələrinə iynə batırma üsulu ilə müalicə edirlər. Bizdə də akupunktura nöqtələri işlənir və iynə batırılır. Farmakapunktur nədir? Batırılan iynə vasitəsilə biz dərman yedidirik dəriyə. Bu da farmakapunkturdur və nəhə orqanizm buna neyromodal stimulyasiya ilə cavab verir. Bu mamizoterapiyada göstərişlər. Burada akne yani ki siyahı saçlar razısı demodex yani akne bildiyimiz kimi yani akademik tibabətdə əsas dəri xəstəliyi kimi götürülür. Proses dəridə getsə də əsas səbəb orqanizmin daxilində problemlərin yaranması ilə bağlıdır. Maddələ mübadiləsinin pozulması, əsas maddə varsa da olan problemlər, dəri barierinin pozulmasından sonra dəridə pH ifrazının artmasına bu humoral faktorland da ola bilər əgər suramada barsam, pozulması ilə də, yəni bu aknelərə rast gəlinir və səbəb faktor mütləq nəzərə alınır bizdə. Səbəb faktorun tutaq ki, aknelərin hormonal faktorlarla əlaqədarı olması, məsəl üçün Cən ağ nahiyəsində cəban xanimlərdə çox vaxtdır ə böyük sızanaqlar çölə axacağı olmayan sızanaqlar gördükdə ən çox bunlar yumurtalıqların polikistozunda rast gəlinir və bu zaman biz onu ginekoloqa göndəririk, ginekoloji müalicə mütləq almalıdır. Çöldən sızanaqlara qarşı nə qədər antibakterial və yoxdur ki, mezoterapiya etsək də sızanaqların qarşısını almaq mümkündür. Ona görə hepatogenetik müalicə əsas faktor, əsas rol oynayır razası bildiyiniz kimi ən çox yaşlı xanımlarda özünü bir üzə özü verir və bu da damar patologiyaları ilə sonra gine hormonal faktorla bağlıdır damarların problemidir. Demodex son illər əsas etibarilər biz akneləri sərbəst formada yox, demodex formasında görürük. Demodex, Demodex adlanan xüsusi gənələr var ki, dəridə yaşayan, onlar törədirlər. Demo, demodex demək olar ki, yer kürəsi əhalisinin 90%-inin üzündə yaşayan gənədir və onlar zərər vermirdilər, heç bir xəstəlik törətmirlər. Bir halda ki, dəri bariyeri normal olsun, orqanizm sağlam olsun, immuniteti normal olsun dəri ə, immunitet aşağı düşəndə, metabolizm pozulanda dəri bariyeri pozulur və bu zaman Demodex özünə aid olmayan hissəyə, tük follikulları vasitəsilə piqvəzlərinə, tük follikulları, tük məməciklərinə doğru hərəkət edir və orada sürətlə böyüyürlər, artırlar, yumurtalar qoyurlar və böyük ə, ə, iltabi reaksiyalar törədilər və bu böyük sızanaqlar bir-biri ilə birləşərək gələcəkdə böyük çapıqların meydana gəlməsinə səbəb olurlar. Və bu ə, problemlərdə biz mezoterapiya həm dediyim kimi pasiyent mütləq yoxlanılır, yəni dər baryerindən aşağı düşməsinin səbəbi, immunitetin aşağı düşməsinin səbəbi müəyyən olunur və kosmetoloji olaraq ə, biz demodeksi ölməsinə Yəni məhf olmasını təmin etmək üçün müalicə yazırıq və sonra isə demodeksdən sonra qalan izlərin müalicəsini, yəni çapıqları, ləkələrin aradan qaldırılmağı nail oluruq. A, ə, bu dediyim kimi göstərişlərdə həm aknedən sonrakilə təbələklər, atrofik keloid çapıqlar, striyalar Məsələn də keloy çapıqlar haqqında məlumat vermək istəyərdim ki, keloy çapıqlar anadan gəlmə əlamətidir. Yəni hər hamıda keloy çapıq əmələ gəlmir. Keloy çapıqlar ə, hansı insanlardakı fibroblasların fəaliyyəti anadan gəlmə daha sürətlidir. Onlarda ən kiçik ə, zədələnmələr belə keloy çapıqlara gətirib çıxardır və ə, bu çapıqlar bizim preparatlardan nisbətən yumşalır, tamamilə aradan qalxır. Striyalar dəri dartılmalarıdır və bu dəri dartılmaları nezo terapiya vasitəsi ilə yəni aradan qaldırılma olur. Sadəcə patient səbirli olmalıdır, daha uzunmüddətli prosedurlar aparılmalıdır və striyaların qarşısının alınmasının əsas müalicəsi onun profilaktikasıdır. Yəni hamilə vaxtı və yaxud da ki yə idmanla məşğul olmaq dərini möhkəmləndirmək, sonra xüsusi yağlardan istifadə etmək streslər qarşısını alır. Hiperpigmentasiya. Hiperpigmentasiya dəri ləkələri də bildiyimiz kimi dəridə günəş ləkələri, müxtəlif qocalıq ləkələri kimi özünü bürüzə verə bilər və bu hiperpigmentasiyanda əsas yaranma səbəbi son illərdə fotoqaldalma, yəni günəş şüallarıdır. Günəş şüalları dəriyə birbaşa təsir göstədir. Bunun əvvəllər məsəl üçün ozon qatı bir bütöv idi və burdan ancaq alfa şüallar və ya beta şüallar gəlir. Öndəri də melanin sintezinə gətirib çıxarırdı. Yəni melanositlərin Ə, sürətli inkişafı ipeqmentasiyaya gətirir və orqanizmdə melanon melanin stimulyedici hormon var ki, bu ə, pigmentasiya prosesinə idarə edir. Ə, bunlar haqqında da sizə məlumat vermək istəyirəm. Tsililit lokal peylənmə biologiya nöqteyi-nəzərdən lokal peylənmə əsas etibarı ilə orqanizm yadda həll olan toksinləri əm drenaj orqanları yüklənməsin deyə, qaraciyər, böyrək yüklənməsin deyə müəyyən dəri altında, dərin altı pith təbəqəsində lokal olaraq toplayır və bunları birdən birə əritmək olmaz. Birdən birə əritdikdə drenaj orqanlarına həddən artıq yük düşür və bu qaraciyər çatmazlığına, böyrək çatmazlığına qədər gətirib çıxardır. Səthi dərin qırışlar, yəni bunlar əsas mimiki qırışlardır, mimiki əzələlərin iştiraki ilə əmələ gəlir və bu yaşlanma ilə əlaqədar və yaxud da ki müəyyən vərdişlərlə əlaqədar cəvan yaşlarda da özünü bürunsə verir və mezo terapiya ilə qarşısına almaq olur. Hiperkeratoz qocalmanın ilk əlamətlərindən biridir. Yəni biz 20-30 yaşa qədər insanlarda demək olar ki dəri öz özünü yeniləmə xüsusiyyətinə malikdir. 28-30 gündən bir dəri özü ə, buyunuz qatda soyularaq əvəzinə Yeni hüceyrələr əmələ gəlir, amma 30 yaşdan sonra isə bu proses pozulduğuna görə hiperkeratoz, yəni buğun qatı-qatı qalınlaşır, hiperkeratoz əmələ gəlir. Teliangiektaziyalarda periferik kapilyarların həddən artıq artması, burada da əsas faktoru axtarıb tapmaq lazımdır ki, dəridəki teliangiektaziya səbəb nədir? Alopecia, alopecia Əsas əhitbari ilə özünü müxtəlif formalarda total alopesiya, sonra ocaqlı alopesiya, difuz alopesiya formasında göstərilir. Alopesiyalardan ən çox rast gəlinən androgenetik alopesiyadır. Yəni bu hormonal faktorla bağlıdır və onun da mezoterapiya ilə müalicəsi var. Graftatsiyom ptos genişlənmiş dəri məsamələri sallanmış süd vəziləri bütün bunları həmçə mezo terapiya ilə müalicə edirik. Bu məzo terapiyanın aparılma tezliyi mezo terapiyanı biz həftədə 1 dəfə edirik və 3-10 seans. Nəyə görə 3-10 seans? Çünki cavanlarda 3, bayaq dedim, yaşlılarda 10 seans və hətta köprə problemlər çox olarsa seansın sayı artır. Və burada Onda fenomen mezoterapiyada bu da gör dərinlik problemlə ilə əlaqədar olaraq göstərilir və eyni zamanda klassik mezoterapiyadan fərqli olaraq bizdə akupunktura nöqtələri də işlənir. Burada göz ətrafı səthi qırıqların, ağızda büküşlərin, ağız ətrafı büküşlərin işlənməsi göstərilir boğazdakı veneraal qalların işlənməsi, striyalarda birbaşa çapıqların işlənməsi, mezoterapiyada çapıqların işlənməsi. Bunu da nəzərinizə çatdırmaq istərdim ki, mezoterapiya ilə yanaşı plazmaterapiyada, yəni çapıqların istər müalicəsində, sonra qırıqların müalicəsində daha yaxşı effekt verir sonra südvezinin mezoterapiyasında südvezimdə boşalmasının cisman anadan qaldırmaq olur. Sadəcə olaraq burada yəni pasiyent mütləq südvezinin yəni ginekoloqdan müalicəsi, hormonlar mütləq müayinə edilməlidir, tam sağlam olmalıdır. Südvezində hər hansı bir törəmə falan olduqda mezoterapiya etmək əks göstərişdir sonra bədəndəki sellülitlərin müalicəsində mənim preparatlarımız gözəl effekt verir. Burada da ə, yəni aparat kosmetologiyası ilə də birlikdə tətbiq etmək olar, tək də edəndə effekt göstədir, görsənir. Sellülitlər bildiyiniz kimi qadınlara məxsus bir ə, prosesdir. Ə, sonra qocalma haqqında. Qocalmanın əsas 2 növü ayrı-ayrıdır. Bioloji xronoloq qocalma və fotoqocalma ə, yəni daxili xronoloji qocalması hər birimizin genetik kodu ilə müəyyən olmuş bioloji, biokimyavi, molekulyar proqramdır və qarşı, ə, proqramdır. Xrono xrono yaşlanma deməkdir. Buradan söhbət nədən gedir? Yəni ki, biz hər bir insanın yaranması, onun nə qədər ömür yaşaması və nə vaxt ölməsi bu kodlaşmış prosesdir və fikir versəniz, məsəl üçün insanlar yaşlanmasına görə də bir-birinə fərqlənirlər. Kimsə daha tez qocalar, kimsə daha uzun müddət, hətta 70 yaşında da daha cavan görünür. Yəni bu genetik kodlaşma ilə bağlıdır gravitatsion potens nədir? Gravitatsion potens bildiyimiz kimi bütün Yer kürəsində yaşayan bütün canlılar kimi insanlarda gravitatsiya qanunlarına tabedir və yerin cazibə qüvvəsi bizim ə, üzümüzün putozuna, yəni suallanmasına gətirib çıxardır. Burada bunu ə, özünü bir çox əlamətlərlə biruza verir. Gravtots, yəni bu zaman buğun qatın qalınlaşması, bayaq dediyim kimi hiperkeratoz baş verir. Dermanın nazikləşməsi, bu nə ilə bağlıdır? Dermanın ə, ə, onun qalınlığını, sonra turqur elastikliyini təmin edən kollagen lifləridir. Onların parçalanması yaşlaşdıqca artır sonra keyfiyyəti pisləşir. Bu da dermatanazilə düşməsinə gətirib çıxarır. Hər altı piqatının həm ə, miqdar olaraq azalması, həm də yuxarıdan aşağıya qədər sallanması, dəri sallanmasına qədər gətirib çıxarır. Dəri piqmentasiyasının pozulması, bu özünü hiperpiqmentasiya və diskromiya şəklində göstərir. Qocal qocalıq lentikaları buna ə, aiddir. Əzələlərin atrofiyası, bağ aparatının zəifləsi, sümük atrofiyaları Ay, hiperpigmentasiya haqqında biraz məlumat vermək istəyirəm diskromiya şəklində. Yəni bizdə dediyim kimi bizim dərimizdəki piqmentasiyanı, gözümüzün, qaşımızın, saçımızın rəngini təmin edən melanin hormonudur və melanin epidermisin bazal qatında yerləşən melanositlər tərəfindən istehsal olunur və bu melanositlər bazal qat bildiyimiz kimi hə, kök hüceyələrdən ibarətdir. Oradakı ratinositlər olsun, melanositlər olsun, yəni kök hüceyələr rolunu oynayırlar və özündən sonrakı hüceyrələrə başlanğıc verirlər. Burada melanositlər rəngsiz olurlar və sonrakı qatlarda, məməli qatda, sonra dənəvər qatda melanosomlar əsasən melanosomlarda tirozinaza fermentinin təsiri ilə askorbin turşusunun təsiri ilə tirozin amin turşusundan melanin hormonu əmələ gəlir və bu melanin hormonu dediyim kimi melanin stimulyedici hormon tərəfindən idarə olduğuna görə yəni kiminsə gözünün rəngi daha tünd, kiminsə daha açıq ə olur və dərimizə rəng verir və bu hiperpigmentasiya, dischromiya, müəyyən ləkələr formasında özünü bir özə verməsinin səbəbi mütləq patoloji faktorlardır. Orqanizmdə gedilən maddə mübadiləsinin pozulmasıdır və bunu da mütləq ləkələrin müalicəsində nəzərə almaq əsas şərtdir ki, ləkənin əmələ gəlmə səbəbi nədir? Bioloji nöqteyi-nəzərdən bilinir ki, əgər dərinizdə ləkə və ya hər hansısa törmə əmələ gəlibsə, bu maddələr mübadiləsinin pozulması haqqında bir siqnaldır. Azella atrofiyası da, qravitatsion putozda təkcə dəri salınması, dəri keyfiyyətinin aşağı düşməsi baş verilmir. Eyni zamanda əzələlərin də atrofiyası baş verir. Getged -get əzələlərin də tonusu aşağı düşür. Ba aparatının zəifləməsi özünü biruzə verir. Sümük atrofiyaları dəri salınmasına daha çox biruzə verir. Çünki yaşlaşdıqca ə, ən kiçənə sümüklərində gələn deformasiya prosesləri onların kiçilməsinə səbəb olur və bu zaman ə, böyük ə, sümükləri ə örtənləri, daha kiçik sümülləri, örtəndə daha çox sallanma kimi özünü büruzə verir kimiyavi mezoterapiyanı almamız, mezoterapiyanın fərqləri, bioloji tənzimləyici preparatlar istifadə olunur. Bu mezoterapiyada bu preparatlar orqanizmlərinə asan mənimsənirlər, əks əlavə təsirləri yoxdur, allergik reaksiyalar müşahidə olunmur, dərman uyuşmazlığı mümkündür. Kokteyl şəklində istifadə etmək olar. Müalicə fərdi seçir, effektivliyi yüksək, uzunmüddətlidir. Kiwi mezoterapiyada istifadə edən edilən preparatların tərkibindəki ə maddələr amin turşular olsun, vitaminlər olsun, onlar makromolekullardır və Armstrongun qanununa görə orqanizmə tənərdən tətbiq edilən istər kimyəvi, istər fiziki ə, təsirlər ə, yüksək dozalarda ləngidici, orta dozalarda requlyə edici və ə, kiçik dozalarda stimulyator edici effekt verir. Buna görə də bizim prebiyotlarımız güclü stimulyator rolunu oynayır bu neyroterapiya tətbiqi mümkün olan biologik preparatlar. preparatlardan, biotənzimləyici preparatlardan dedim kimi istifadə edərək, izopatisiyadan istifadə edir və fizioloji tənzimləyici preparatlardan istifadə edərək, bio tənzimləyici preparatlardan, məsələn, Cutis, Cutis Organ Compositon və bu ə, kompleks preparatdır. Bu müxtəlif etiologiyalı dəri xəstəyən, dermatozlarda, dermatitlərdə, nerodermatitlə, mikozlar, sızanaqlar və dəri strukturunun turpor elastikliyinin bərpası üçün mezoterapiyada ə, istifadə etdiyimiz əsas preparatlardan biridir. Placenta adından məlum olduğu kimi, placentar ə, yəni kompleksdir. Burada ə, Dermatologiyada, kosmetologiyada geniş istifadə olunur. Eyni zamanda, yəni hardakı mikrotsirkulyasiyanın yaxşılaşdırılması lazımdırsa, placenta kompozitin burada mütləq istifadə olunur. Bu ləkələrin müalicəsində əvəzolunmaz preparatlardan biridir və bütün regenerasiya tələb edən patologiyalarda tətbiq olunur. Obichinon Yəni hüceyrə səviyyəsində drenaj edir, çünki o sərbəst radikalları neytrallaşdırır. Hüceyrə fazasında xroniki xəstəliklərdə degenativ proseslərdə ən çox tətbiq olunan ə, preparat olduğuna baxmayaraq, yəni katalizator rolunu oynayır. Eyni zamanda da mezoterapiyada da biz obikenondan, yəni öz xüsusiyyətinə uyğun katalizator kimi istifadə edirik və bu regenerativ prosesləri daha da sürətləndirir, qalma müddətini artırır. Kainzim, kompoziton bunun tərkibində yəni Krebs siklinin bütün fermentləri yerləşir, yəni limon siklinə aid bütün fermentlər yerləşir və bu da ə, toxumadakı maddələr mübadiləsinin regenerasiyasını ə, çox gözəl təmin etdiyinə görə Kenzim kompozitomda istifadə edirik. Kenzim kompozitimi adətən cavan xanımlarımıza obiksinonu Ə, yaşlı xanımlarımıza tətbiq edirik və bunu növbələştirmək də olar. Yaşlı xanımlar da həm obikinla, həm kainizmlə bir dəfə ondan, bir dəfə bundan da istifadə edirik. Beladonna amma kort bu yerli lokal iltihabi prosesləri çox gözəl təsir göstərən preparatımızdır və bu preparatı demək olar ki bütün aknelərdə hər də iltihab prosesi varsa orada istifadə edəndə çox gözəl nəticələr alırıq. Promel bizdə yəni bioloji tənzimləyici preparatlar çərçivəsində ən çox istifadə olunan preparatdır. Onun həm məzunundan həm inyeksiyasından kosmetologiyada istifadə edirik çünki o iltihab əleyhinə, ağrı kəsicici, ödem əleyhinə, immun korreksiya edici və reparativ təsirə malikdir. Yəni regenerativ təsirə malikdir. Sonra izopatiyada. İzopatiyada biz dediyimiz kimi, yəni dəridəki proseslər, qocalma prosesinin özü də xəstəlikdir. Yəni bioloji nöqteyi nəzərdən, biotənzimləyici nöqteyi nəzərlə baxsaq, qocalma toksinlərinin, yəni toksinlərin toplaşması ilə, məsələn, izopatiyada və ya ki tutuşlaşması ilə, ə, yəni virusa verən ə, ə, problemlərdir. Buna görə də alkala məsələn, müalicə etdikdə, pasiyentdə problemlər tutaq ki, aknedə olsun, ləkələrdə olsun, ə, yəni orqanizm müalicəsi də ə, aparılmalıdır bu alkalə, yəni qələviləşdirici, ə, mühit normallaşdıran preparatdır. Sanokel stav, yəni ki, əgər aknelər məsələn ən çox stafilokoklar tərəfindən yarad olduğuna görə, buna görə aknelərdə ən istifadə etmək olar. Yəni bir də <coughs> Sanokel preparatları ümumiyyətlə ezopasiyada ə, spesifik immunitetə təsir edən preparatlardır. Buna görə də hər birinin e, mikrobun adı e, yanındadır və onları asan yadda saxlamaq olur. Sankel AKN varsa, sankel Strep varsa, sankel Staff var, bizim istifadə etdiyimiz və əgər törədicinin e, təyin etmək mümkün olmadıqda isə Sankel Pseudan istifadə etmək olar. Stinokel dərx istəklərinə məsələn imtahan, akne, saç tökülmələrində, dırnaq laylanmalarında çinka kel çox gözəl effekt verir. Sanovestdə dediyim kimi biz onun ampulasından pH-ı normalaşdırmaq üçün maddə olduğunu bilirsiniz. Bayaq dedim ki, məmimitin qələviləşdirilməsində istifadə olunan preparatlardandır, amma yəni biz o çox gözəl ləkələrin açılmasında özünü göstədir, eyni zamanda dərinin rənginin açılmasında, dərinin nur qurunun aktivləşməsinə, yəni modelin badaləsi yaxşılaşdığına görə dərinin rəngi açılır, çox gözəl effekt verir və yanaşı olaraq xəstələrə daxilədə qəbul etmək olar. Notakel, Notakel, yəni bizdə aknelərin, ağır aknelərin, itab ocaqlarının demodekozun müalicəsində tətbiq etməyimiz ən gözəl preparatlardan biridir. Antibiotiksiz, antibiotik demək olar buna və çox gözəl effektlər alırıq notaquel, yəni bakterial məşəli preparatdır. Yəni sonra citrakel, bayaq dediyim kimi o da limon turşu siklinə təsir edir, drenaj preparatıdır. Rhizasan, Rhizason demək olar ki, isapata preparatlarının plasentasıdır və bu da güclü regenerasiyanı stimulla edir. Ləkəliyinə də istifadə etmək olar regenerativ prosesləri sürətlənmək üçün də istifadə etmək olar. Fizioloji tənzimləyici terapiyə bu nə preparatlar, dediyim kimi İtaliyada istehsal olunur və bizim işimizə çox yarayır. Çünki məsələn, əvvəllər fizioloji tənzimləyici preparatlarla işləməmişdən qabaq mezoterapiyada biz hər bir preparata uyğun hər bir problemə uyğun preparatlar seçmək məcburiyyətində idi və bu preparatlar biraz çoxluq təşkil edirdi, amma indi Quna firmasının tətbiq ə, təqdim etdiyi kokteyllər, məsələn, Made, Quna kollagen, Emdatir şudu, MD Muscle də bunlar bizim işimizi çox asanlaşdırır. Az dərmanda maksimal effekt ala bilərik. Çünki Made-nin tərkibində ə, ona yaxın ə, preparatdan, hel preparatlardan, yəni antiqanotoksik preparatlardan hazırlanıb qidalandırıcı andər strukturunun bəd başı regenerativ effekta malikdir. Bunu həm oüz, boyun, sinə və əl ərədə tətbiq etmək olar erkən qocalmanın qoca qoca profilaktikasında ə, tə, tətbiq edirik. Demək olar ki, ayrılmaz mezoterapiyanın ayrılmaz hissəsidir. Qona kollagen. Siz deyirsiniz ki, biz də kollagen tətbiq edirik. Yəni ki ə, kosmetoloqlar demək ki, olar ki onlar ki kollagen inyeksiyalarından çox istifadə edirlər. Bizim kollagen, yəni ki buna kollagenin onların istifadə eddiyi, etdiyi kollagenə çox böyük fərqi vardır. Birincisi dediyim ki onların istifadə etdiyi kollagen də birinci tip kollagendir. Bildiyimiz kimi kollagenin 19 növü vardır və bədəndə ən çox rast gəlinən növ birinci tip kollagendir. Birinci tip kollageni makromolekul şəklində istifadə o edirlər başka kosmetoloqlar. Buna kollagen isə, ə, yəni dedim ki, mi dinamik durlaşdığıma yolu ilə alınan kolajendir və birinci tip kollajendir. Bədənin harasına vurulursa, istər boyuna vurulsun, istər vurul üzə vurulsun, birinci tip kollajenin sintezini təmin edir. Mən əvvəlcədən bioloji tənzimləyici preparatlar haqqında danışanda dedim ki, bizim preparatlar əvəz edici preparatlar deyil. Yəni əgər biz o kollajeni vurursaq, bizim bədənimizdəki kollajeni əvəz etmir. Sadəcə o olaraq reseptorlar onun birləşərək orqanizmin kollagen istehsalına təsir edir və buna görə də yeni kollagenlər istehsal olunur, köhnə kollagenlərdən isə istehsalı dayanır tərkibi pozulmuş kollagenlər tədricən dağılmağa başlayır. MDT suda kollageni, digər söz ki, qona kollagenindən MDT şuru kollagenin fərqi nədir? MDT şuru kollagen tərkibində maqnezium var, sonra bir çox bu preparatlar, məsələn, C vitamini var, askorbinka var, sonra canım B qrupu vitaminləri var tişunun tərkibində amma əsas rolu oynayan burada tişunu önəmli edən faktor nədir? Tişu kolagen sintezinin 3-cü etapından, kolagen əmələ gəlmə fibroblastlardan biz bilirik ki, bütün kolagenlər fibroblastlardan əmələ gəlirlər və bu sintez müəyyən həلقələrdən ibarətdir. Məsələn, üçün, 3-cü hələqə tropokolagen adlanır və MDTC tropokollagendir və onun 3-cü mərhələdən götürülmüş kollagendir və bu bizə nə verir? Tropokollagen bütün kollagenlərin inkişaf vahididir. Yəni bütün kollagenlər tropokollagendən başlanğıc götürdüyünə görə biz tişunu əgər 1-ci tip kollagen nahiyəsinə vurduqda, yəni ki, əzəliyə vurduqda, üzə vurduqda ən yəni, birinci el tip kollagen əmələ gətirir və tutaq ki ikinci, üçüncü, altıncı tip kollagenlə nahiyəsinə vuranda onları əmələ gətirir. Bir növ özünü yükücüyə də kimi aparır və bu ona çox böyük özəllik verir və tisu kolagenə haqqında əsas danışmağımın səbəbi nədir? Biz məsələn mən heç vaxt bot botoxdan toksindən istifadə etmirəm, yəni botox etmirəm, çünki o toksindir və bizim nəzəriyyəmizə əksdir. Amma tisu tərkibindəki maqnezium əzələ aktivliyini dayandırma sadəcə ona nisbətən ə, relaksasiya edir və bu ə, kollagenlər istər quna kollagen olsun, istər tişunun tərkibindəki kollagenin əmələ gəlmə və parçalanma prosesi o qədər ləng gedən prosesdir ki, ümiyyətlə normal ə, orqanizmdən gedir və, və bunun yeni kollagenin əmələ gəlməsi və parçalanmasına qədərki dövr 6-8 ay tamam olur və alınan nəticədə Yəni məsələn qırışlar açılır, 12 əzələlərin fəaliyyəti dayanmadan, yəni istər aln əzələ əzələsi olsun, istər göz ətrafındakı əzələlər olsun, onların dediyim kimi relaksasiya olunduğuna görə üzlədəki qırışlar tamamilə itir və bunun qırışların itməsi üçün hardasa müalicə müddətində 1 ay səbir etmək lazımdır. Əsas nəticəni alırsan və bunun qalma müddəti mən deyərdim 8 ayda da, 1 ildən də artıqdır. Hansı ki, batolna toksinin əzəllərdə qalma müddəti, preparatın əzəldə qalma müddəti cəmi 3 aydır. Onu birinci dəfə buranda 5-6 ay qalır. Bu da yeni sinapsların əmələ gəlmə müddətinə qədər beləliklə tisu preparadı əvəz olmaz preparatdır. Bundan başqa MD muscle də var. O da əzələlərin hansı nahiyədəki əzələ putozu var, bayaq dedim kimi, ə, həmin əzələlərin fəaliyyətini artırır, strukturunun bərkiməsinə gətirib çıxardır. Plazma terapiyə, yəni demək kosmetoloqlar bilirlər, plazma terapiyə edirlər və bizdə də plazma terapiyə fərqli yanaşılıq plazma terapiyə. Çünki nəyə görə? Plazma terapiyə ucdan tutma hamilə edilməməlidir. Çünki plazma tamız olmalıdır və təkcə burada plazma rol oynar, oynamır plazma terapiyada. Məsəl üçün mən soruşuram plazma terapiyə nə üçdür, həm plazmanın tərkibindən danışır, həm vasitələrin miqdarından danışır. Autoloqi plazma və qram vasitələrlə doymuş plazma adlanır PRP öplətilir iç plazma bədəlinin müalicəsində istifadə olunur. Burada əsas rol oynayan nə bizim plazmamızdır, nə trombatsitlərdir. Sadəcə olaraq trombatsitlərin tərkibindəki faktor rosdur. Bunu mən sizə belə izah edə bilərəm ki, ə, rus alimi, yəni həkim, travmatoloq iki dəfə bunu kəşf edəlmişdi. O baxırdı ki, hansı ə, qırıqların ətrafında böyük hematoma əmələ gəlibsə, həmin qırıqların sağalması daha sürətlə gedir. Ondan sonra həmin hematomaları müəyyən etdikdə, orada ə, müəyyən faktorun daha çox olduğunu müşahidə etmişdik ki bu boy faktoru adlanır. Boy faktoru sonra indi artıq müəyyən edilmişdir ki, orqanizm hər hansı bir nahiyədə zədələnirsə, dəri olsun, istənilən başqa toxuma olsun, bu zaman boy faktoru istehsal olunur orqanizm tərəfindən. Boy faktoru yəni orqanizm üçün siqnal rolunu oynayır ki, yəni burada zədələnmə vardır və bütün regenerativ prosesi təmin edən bütün faktorlar həmin nahiyəyə toplanır və gücülü regenerasiya əmələ gəlir. Yəni terapevtik effekt verən əsas boy faktorudur. Müəyyən edilib ki, onun ölçüsü 5000-50000 50, dalton molekul çəkiyə malikdir, təbii polipeptiddir. Bir çox hüceyrənin diferensiasiyasını stimulla edir və həm də ləngidir. Hormon kimi geniş spektrli biologiya təsirə malikdir. Lokal təsir edir. Qeyri-ixtisaslaşmış hüceyrələr tərəfindən sintez olunur və bütün toxumalarda yerləşir. Orqanizmdə 30-dan çox faktor böyümə faktoru var və ya buna boy faktoru da deyirlər. Boy faktoru vardır və bu ə, alimlər fikirləşiblər ki, boy faktorunu biz necə ala bilərik ki, cavanlaşmanı təmin edək və müəyyən edilib ki, ə, yəni ən asan alınma yolu trombatsiddir. Çünki trombatsitlərin tərkibində 5 növ faktor boy faktoru var. İndi bildiniz, bildik ki, nəyə görə trombasetlər çünki ə, onun boy faktorunu almanın asan yolla almanın başqa yolu yoxdur. Yəni ə, onu seçib toxumaların arasına götürmək mümkün deyil. Ona görə də trombasetar faktorda, yəni trombasetlərin tərkibində 5 növ ə, ə, boy faktoru vardır. Bunlar bunlar trombasetar fa boy faktoru ə transformasi edici boy faktoru, damar endotelinin boy faktoru, epitelin boy faktoru, fibroblasların boy faktoru. Boy faktor keratinositlərin proliferasiyası, diferensiasiya, oqenezini təmin edir. Keratinositlər bildiyimiz kimi epidermisin bazal qatında yerləşən hüceyələrdir və onlar bayaq dedim ki, kök hüceyrə kimi də onların proliferasiyası, diferensiasiya, oqenezini regulə edir boy faktoru sonra plazmaterapiya göstərişlər müxtəlif travmalar, keloid çaplar, yəni ədəbiyyatdan götürülüb, müşük, yəni keloid çapıqlar. Sonra dediyim kimi keloid ki, çapıqları ə, yəni plazmaterapiyanı biz ə, başqa kosmetoloqlardan fərqli olaraq fərqli aparırıq. Yəni plazmaterapiyanı tək etmirik. Mütləq preparatlarla birlikdə, mezoterapiyada tətbiq etdiyimiz preparatlarla bir yerdə edirik. Ə, çünki, ə, yəni ə, ə, bizim preparatların plazmaterapiyaya tətbiqi effekti 2 dəfə artırır. Striyalar, qravitotsion ptoz, müxtəlif növlər alopetiyalar, selulitlər, südvezənə korreksiyası, ləkələr, atrofik çapıqlar, bütün bunlarda bayaq dediyim ki, mezoterapiyadan daha güclü effekta malikdir plazma terapiya. Plazma terapiyanın bayaq dedim hamiya tətbiq etmək olmaz. Nö nəyə görə? Ona görə əks göstəricisi var. Trombositopeniya, trombositopeniya. Əgər pasiyentin qanında trombositin miqdarı 130-dan aşağıdırsa, 150-dən aşağıdırsa, hətta 200-dürsə, siz istədiyiniz effekti almayacaqsınız. Çox vaxt pasiyentləriniz görürsüz, sizə müraciət edəndə deyirlər ki, biz plazmatərapiya elədik və heç bir effekt görmədik. Ona görə ki, orada trombositlərin miqdarı yetərincə yüksək olmalıdır ki, doymuş trombosit kütləsi alasınız ki, orada ən sentral vugadan fırlananda ə, ə, böyümə faktoru ə, plazmaya keçsin ki, effekt versin. Məsələn, ekoloji xəstəliklərdə etmək olmaz, virus xəstəliklərində çünki plazmada ə, xüsusən antitelallar olur, infeksion xəstəliklərdə olmaz, sistem xəstəlikləri də, allergiyada, xroniki qaraciyər xəstəliklərində etmək olmaz, əks göstərişdir. Ə, i̇ndi ə, yəni başa saldım biz hansı metodlardan istifadə edərək yəni kosmetoloji prosedurları edirik, bizim özəlliyimiz, fərqli cəhətlərimiz haqqında danışdım və indi kosmetoloji ağrılaşmalar haqqında danışmaq istəyirəm sizə. Kosmetoloji ağrılaşmalar və eyni zamanda dəqiq bildiyimiz yanlışlar var. Bunu ə, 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 yəni etaplara bölsək, birinci məsələn botoks haqqında danışmaq istəyirəm. Botulotoksin düzdür, ə, yəni mimik qırışların fəaliyyətini dayandırır, qırışlar tamamilə açılır və bu patientləri razı salır. Sadəcə olaraq bu bildiyiniz toksindir və botulotoksinni bir dəfə, 2 dəfə, təkrar inyeksiya etdikcə o dəridə toplanır. Baq dediyim kimi, ə, yəni depoşır və buna görə mən sizə demirəm ki, botoksu eləməyin. Bu hər, hər bir kosmetoloqun özünün işidir. Sadəcə olaraq botok, hər botoksdan sonra siz bizim preparatlarımızdan istər daxilə qəbul olmaq formasında drenaj etsəniz, pasiyenti və ya da ki, bunu inyeksion metodla da eləy bilərsiniz. Nezoterapiya ed edərək toksinlərin depoşmasını qarşısına alarsınız. O bədəndən çıxmasını asanlaşdırarsınız və hər dəfə patient sizin yanınıza təmiz üzlə gələr və şikayət etməz ki, bu dəfə burdunuz botoks effekt vermədi və patientlər təkrarlı botokslardan həmişə şikayət edirlər ki, botokslı birinci dəfə vuranda effekt verdi, sonrakı dəfələr effekt vermədi və həmişə effekt almaq istəyirsə isə bototoksini bu arada bototoksinin təsiri keçdikdən sonra müxtəlif mezaserapiya edən bizim preparatlarımızdan, yəni bayaq sadaladığım bioenzimləyici preparatlar, drenaj preparatlarından mezaserapiya edəndə həm də dərinin strukturu bərpa olunacaq, drenaj olunacaq toksiki elementlər tamamilə gedəcək. Və ya o da ki, pasiyent əgər mezaserapiya istəmirsə, bu zaman daxilə ə drenaj təmin edə bilərsiz. Bizim drenaj preparatlarımız əsas etibarı ilə sadə drenaj kimi Nuksvomika, Livomezot və bir-birisindən istifadə edə bilərsiniz. Limfa drenajı təmin edən Livomezot Noxsvomika bağırsaqlardakı toksinlərin təmizləyir, bir-biris böyrək drenajını təmin edir. Bundan başqa, əgər məsəl üçün qaraciyərdə, tutaq ki, toksinlər həddən artıq çoxdursa, bu toksinləri eliminasiya, yəni bədəndən çıxaranda drenaj orqanları yüklənməsin deyə, məsəl üçün qaraciyər drenaj orqanı da böyrək bizim orqanın olduğuna görə onların üstünə düşən yükü azaltmaq üçün preparatlardan istifadə edə bilərsiniz. Məsələn, Hepildən, Heparkompozitdən, sonra Salidaga, böyrək drenajının, böyrəyin üstünə düşən yükü azaltmaq üçün bunlardan istifadə edə bilərsiniz. Sonra məsəl üçün dolğu materialları biovitalizasiya. Mən də dolğuda eləyirəm, biovitalizasiyada eləyirəm. Yəni dərinin qurulu, elastikliyini təmin edən faktorlardan, onun nəmliyini təmin edən faktorlardan biridir gialuron turşusudur. Gialuron turşusu maksimal dərəcədə çalışıram ki, təbiiialuron turşusu olsun, yəni orada qatqıları az olsun. Yəni ə, daha istehsalçı, daha təmiz formada istehsal olunan preparatlardan istifadə edin. Amma bizə həmişə deyirdilər ki, təbii gallon dərinin altında qalmır və o tamamilə 6 ay, 8 ay sorulub gedir. Və mən axır baxlar çox yəni elmi məqalələr oxudum, anatom, patoloq anatomların işləri, sonra özü həkimləri sübut edirlər ki, vurulan yəni dolğular Dəqiq də bədii dilizantlar heç bir yerə getmir. Onlar dəridə qalırlar. Getdikcə dərini doldururlar. Bu dəridə pastozluğa, şişkinliyə gətirib çıxardır. Və buna görə də sizə məsləhət görərdim ki, məsəl üçün mən belə edirəm. Mezoterapiya, plazma terapiyanı əvvəlcə edib dəri strukturunu bərpa edirəm. Sonra hyaluron turusu ilə nəmliyini təmin edirəm və hyaluron turusunun qalma müddəti nəzərə alaraq 4-6 aydan sonra təkrar yenə mezo terapiya edib drenaj preparatlarından istifadə edərək dərini təmizləyir, yəni dəridə heç bir ə əlamət, yəni istər belədir, yəni tikik tiki üçün agent olsun, galrunu, gel formasını verən və yaxud da galrunun özünün fraqmentləri olsun, qalmasın deyə mütləq mezoterapiya edirik və də, ə, bu zaman pasiyentlərimiz heç vaxt pasozuluqdan və özünün həddən artıq çox şişməsindən şikayət etməyəcəklər və bizim mezoterapiyadan sonra, onun mezoterapiyadan sonra üzün ölçüləri çox kiçilir, dəri çox bərkiyir deyə, yəni dolğu materialına da çox ehtiyac o necə olmur. Və yaxud da ki, tutaq ki, botoxdan sonra gözün ətrafında çox vaş şişkinlik olur. Sonra və yaxud da ki, gözaltı dolğular edirlər. Mən gözaltı dolğularını da əleyhinəyəm. Məsələn, işıq dolgusunu heç sevmirəm, çünki göz altı çox yəni kövşək bir nahiyədir. Orda piyasdıığı cığı var. Yəni ki, o maye çox olanda şişkinlik əksinə az olanda da yəni qırıqlara çökməyə nəticə səbəb olur. Buna görə də neuroterapiya ən yaxşıdır göz ətrafını işləmək üçün və dediyim kimi, tutaq ki, iltihabi reaksiyalar varsa, yenə ə, bizim preparatlardan məsəl üçün şişkinliyi götürmək üçün apis preparatımız var, çox gözəldir, şişkinliyi götürür. Tab reaksiya varsa, məsəl üçün bayaq dediyim kimi, natakeldən, belladonadan yerli olaraq rezoterapiya şəklində istifadə edəndə proses, yəni ağrılışmalar çox tez aradan qalxır. Ə, sonra məsəl üçün mən soklarda da, yəni deadlifting-dən də istifadə etmirəm. Onlar da doğru bildiyimiz yanlışlardan biridir. Çünki əvvəllər ə, yəni ilk dəfə gələndə belə deyirdilər ki, niyakologenez sürətlənir, sap sorulur gedir əvəzində niyakologenez baş verir. Sonradan ə, Həqiqət isə elə deyil, çünki saplar sorulmurlar, orada qalırlar. Sorulma prosesini sürətləndirmək üçün mütləq dəridedə nəsə bir şey eləmək lazımdır o da yəni yad maddə hesab olunur. Baxmayaraq ki, mən sorulan saplardan danışıram, bunlar polidoksanon əsaslı saplardır, süd turşusu əsaslı saplar, sorulan saplar hesab olunur. Sadəcə onlar fraqmentlərlə sorulur və əsasən dərinin altında qalırlar və yad maddə olduğuna görə orqanizm onun ətrafında fibroz əmələ gətirir və ə sapta ətrafındakı fibroz da dərinin həm strukturunu korlayır, həm mikrosirkulyasiyanı pozur və gələcəkdə patientlərdə ə, yenə də dəridə pastozluq ən yaxşı halda olur və ağ dərinin altında ağır çapıqlar özünü biruzə verir. Yenə də bu halda ə, yəni bizim infiqurativ tibabət sizin köməyinizə gələcək. Yəni çapıqları aradan qaldırmaq üçün qraftis hamakord sonra məsələn ordakı mikrotsirkulyasiyanı yaxşılaşdırmaq üçün placenta kompozitondan istifadə edə bilərsiz. Sonra limfa miasotdan eyni zamanda daxilə qəbul edən drenaj birlətlərindən istifadə edə bilərsiz. Etməsən, yəni trend lifting etməsəz daha yaxşıdır amma etməyi nəzərə alırsansa mütləq dərinin sonrakı həm profilaktik olaraq əvvəlcədən həm də məsələn yaşlı xanımlara saplar qoyduqda yəni ki Thread lifting edəndə siz heç bir effekt görmürsüz. Bunun əsas səbəbi odur ki, effekti verən sap deyil, onun ətrafında əmələ gələn fibrozdur. Yaşlı adamlarda isə yeni kolajenin əmələ gəlməsi və fibrozun əmələ gəlmə prosesi zəyif gedir. Buna görə də yenə də siz əvvəlcədən mütləq mezoterapiya, plazma terapiya etməlisiz, dəri strukturunu bərpa etməlisiz, oradakı metabolizmi bərpa etməlisiz ki, qoyduğunuz sap effekt versin. Sonra biraz da aparat kosmetologiyası haqqında danışmaq istəyirəm. Yəni bilirsiniz, pərdanın arxası var. Çünki ham bütün prosedurlarda, üz gərmə prosedurlarının hamısında neokolagen sözü işlənir və burada belə müəyyən olunmuş ki, təəssüflər ki, bu neokolageniz deyil, fibrozdur. Məsəl üçün, son illər mən heç bir aparatla pisləmək fikrində deyiləm, heç bir sizin qismətə apardığınız kosmetoloji prosedurları pisləmək fikrində deyiləm. Sadəcə olar bilinc ki, burdakı baş verən proseslər, yəni məsələn, radio liftingdə, lazer aparatlarının aparılan prosedurlardır. Hə, sonra SMAS liftingdə bu da fibroz əmələ gəlir və fibrozu pasiyentin sağlamlığını nəzərə alırsınızsa, mütləq öndən və prosedurdan sonra mezoterapiya, plazma terapiya edin ki, pasiyentiniz sizdən razı qalsın. Yəni bu prosedurların, sonra ə, ə, preparatların necə vurulma qaydası, yəni necə edilməsi, ə, nə qədər suallarınız varsa, hamsına cavab verməyə hazıram və öyrənmək istəsəniz öyrətməyə də hazıram. Sağ olun. Ə, i̇ndi də ə, yəni Öz işlərimizlə sizi tanıdım. Məsələn, bu ağrılışmalar da botoksdan sonrakı ağrılışmalardır. Məsələn, bu dolğulardan sonrakı, yəni hamsa sizə tanışdır, yəni bu prosesləri, dediyim kimi, aradan qaldırmaq, pasiyentin sizdən razılığını təmin etmək, onlar trez liftdən sonrakı, yəni sizə də rast gəlmiş olar olmaz bilmirəm. Sonra bu aparatlarda məsələn, aparattan sonra yarıqlar bunu səvir. Mən patientlərim adətən özüm şəkil çəkmirəm, amma onlara deyirəm ki, əvvəlki və sonrakı şəkillərinizi özünüz çəkib mənə göndərin. Mə, məsələn, bu xanımın 40 yaşı var. Müraciət edəndə ə, sadəcə orada dodaq zəif dodaq dolğusu eləmişik. Birdəki, bir də ki, 1.7 8 mezoterapiyadan üzü necəyə galdığını görə bilərsiz. Bu xanım da da təcə mezoterapiya etmişik. Hardasa 5-6 prosedur Bu xanımda da yəni üzündə dolğu falan çox idi. Mezoterapiya ilə onların hamısı əriyib. Burada da təcəssüs 8 və ya 7 mezoterapiya edirib. Bu sonunda da həmçinin bu Türkiyədən gələn pasiyentimdir. Yəni bir prosedurdan aldığımız nəticədir üzün yığılmasının. Görsədir bu xanım yaşlı xanımdır. Buna da 3 mezoterapi etmişik çünki rayonda yaşayırdı. Rayondan gəlib getməyə qədər asan deyildi. 3 mezoterapiyadan sonra aldığımız nəticədir. Bu xanımın üzündə, ə, yəni zərbədən sonra qalmış hematoma sorulmamışdı 2 il idi. Ə, yəni kapillarların içərisində qalmış tromplar ə, getdikcə çapıq formasına çevrilir, çevrilirdi və bütün ə, yəni dərinə demək olar ki, nekroz halına gətirmişdi və bunu Türkiyəyə getmişdi, İranə getmişdi və onlar heç nə edə bilməmişdilər. Və mənə müraciət edəndə mən də dedim ki, vallahi mən heç belə bir dəriyə heç rast gəlməmişəm, amma bizim preparatlardan yəni yox, ən azından yoxlaya bilərik də. Bizim preparatlarda heç bir yerə ziyanı yoxdur ən azından yəni nəticənizə elə bir təsir eləməyəcək. Yaxşılaşma olmasa da pisləşmə olmayacaq və 1-3-4 seansdan sonraki nəticəmiz. Bu demotekozun qoyduğu izlərdir. Demotekozdan sonra yəni bu patient həm terapevt və həm də bağırsaq həkimi tərəfindən daxildən eçepopatogenetik müalicə alıb, çünki immuniteti aşağı düşmüşdür və general üzündə çox ağr çapıqlar, gördüyünüz kimi iltihabi ləkələr qormuşdu və 3 dənə izadan sonrakı üzüdü. Sonra bu xanımımız ilk dəfə gələndə çox ağladı ki, mən bu üzlə hətta metroda oturan da yanımda oturanlar dururlar. Mən sanki məndən diksinirlər. Və biz onu müalicə elədik. Daxildən müalicə aldı və üzünün həm demodeksini müalicə elədik, həm də ki çətpiklərini müalicə elədik 3 prosentdən sonra. Diqqətiniz üçün təşəkkür edirəm və suallarınıza hazıram. Belə bir sual gəldi, papillomanı necə müalicə edirsiniz? Və bir sual da var idi ki, ə, səbəbləri nədir? Birləşdirim ki ə, uzanmasın. Hə. Biz mən suala cavabı da bioloji nöqteyi-nəzərdən cavab verəcəm. Bayaqları izah elədim ki, yəni bədənə toksinlər toplanır. Bu toksin deyəndə bəlkə də başa düşmələr toksin nədir? Toksin doğru qidalanmamaqdan meydana gəlir, doğru həyat tərzi keçirməməkdən meydana gəlir, doğru yaxşı istirahət, iş rejimi olmayanda stress faktordan o qədər çox vasitələr var ki, bildiyimiz kimi qidalarımız həddən artıq genetik ə, ə, cəhətdən sağlam deyil. Yəni ə, hətta çörəklər çörəyi belə yemək risklidir. Buna görə bu toksinlər boşuna getmir. Onlar orqanizmidə gəlib, hüceyrə toxumalardakı hüceyrələrin ətrafında matriksdə toplanır və ə, hüceyrə ətrafı matriks və ya hüceyrə arası mühit deyilir. İki hüceyrəni o mühit nə rol oynayır? Bizim hüceyrələr arasındakı mühit Ə, qan vasitəsi ilə gələn ə, qidalı maddələri ondan sonra ə, yəni bütün materialları hüceyrələrə həmin mühit vasitəsilə, kəlir. yəni qandan keçir mühitə, matriksə, hüceyrə arasın matriksə və oradan hüceyrələrə keçir. Və hətta ki hüceyrənin metabolizm, hüceyrənin həyat fəaliyyəti məhsulları yenə matriksə, hüceyrə arasın mühitə keçir, oradan venalara keçir və ə, oradan drenaj orqanlarına gəlir. Və təsəvvür gətirir ki, həmin mühit toksinlərlə doludur. Bu zaman toksinlə dolu olan mühitdən qida maddələri hüceyrələrə keçə bilmir. Hüceyrələrdəki metabolizm məhsulları da məsələn venalara keçə bilmir və orada toplaşıb qalır. Və bu toplaşıb qalma, depolaşma, toksinlərin depolaşması, yəni orqanizmində maddələrin badəsi pozulanda hər bir maddərin mübadiləsinin pozulması əlaməti dəridə, ikdəfə dəridə özünü birusa verir. Bu çox yaxşı bir əlamətdir, çünki bizi xəbərdarlıq edir. Baq dedim ki, biologiyan nöqteyi-nəzərdən ləkənin əmələ gəlməsi maddərin mübadiləsinin pozulmasını göstərən əsas faktordur. Siqnal verici məndir. Yəni xəbərdarlıq edir ki, səndə öhd sistem yaxşı deyil, qaraciyərdə ya problem var, ona görə sən də səndə ləkə əmələ gəlib. Çünki öhd də bildiyiniz kimi pigmentdir və bir başın melaninin əmələ gəlməsinə təsir edən pigmentdir, melanositlərə birbaşa təsir edən pigmentdir. Ona görə də məsələn poliplərdə dipollaşma fazasına uyğun gəlir, toksinlər gəlir, toplanır və polip əmələ gələndə üzdən, məmədə, bağırsaqdamız siz bilməlisiniz ki, mütləq drenaj olmalıdır. Polip müalicə olunan xəstəlikdir. Am polipi kəsmək olmaz. Məsələn, dərinin üzərində siz onu kəssəniz, bu nəyə bənzəyir? Ən primitiv, yəni xoşa gəlməz bir şey olsa da, misal olsa da, tutaq ki, sizin kanalizasiyanız işləmir tutulub və siz unitazınız gedib təzə unitazı алып gətirirsiniz və bu problemi həll eləmir. Mütləq, mütləq kanalizasiya sistemi təmizlənməli idi. Eləcə də əgər sizdə polip əmələ gəlibsə, ləkə əmələ gəlibsə, mütləq drenaj yolu barqanizmi təmizləmək lazımdır ki, maddələrin mübadiləsi normallaşsın və o drenaj müalicəsini normal aralıqdan sonra poliblər öz-özünə yox olurlar. Yəni onları kəsməyə ehtiyac yoxdur yağlılığı necə götürmək olar? Necə? Yağlılıq, dəri yağlılıq. Aha, dəri yağlılığı ona seboreya deyilir. Bir var ə, ə, dəri yağlı anadan gəlmə ola bilər. Çünki dəri tipləri var, dəri tipləri var. Normal dəri tipi var, quru var, yağlı dərilər var. Əgər anadan gəlmədirsə ə məsamələr böyük olur, onların pi vəzanadan gəlmə normadan artıq işləyir və bu zaman biz mezoterapiya, plazma terapiyası yəndə həmin patientləri üzünə məsamələr yığılır deyə və həm də eyni zamanda bizim preparatlar modellər mübadiləsinə təsir edir, artıq regulator rolu oynayırlar bildiyiniz kimi, orta molekulyar çəkidə onda regulasiya edir pivəzlərin fəaliyyətini və pi miqdarı azalır, qurumur, amma ki həm məhəmmə samellər yığılır, həm pi frazi nisbətən azalır. Əgər bununla danışırsa. Yox, əgər dərati pi toxumasından danışırsa, çünki mən pi deyəndə nəyi nəzərdə tutduğunu anlamadım, yəni tam aydın eləmədim. Dəri dəri yağlılığın soruşur. Aha. Dəri, dəri bütövlüğünü mizioterapiya düzəltmək olur. Çünki həm məsamələr yığılır, həm də bizim preparatlarımız güclü ə, regulator funksiya malik olduğuna görə öz öz biolektesikə çox olanda normaya salır, az olanda normaya salır. Regulasiya bu deməkdir. Regulator təsir göstədir. Mizioterapiya çox gözəl effekt verir. Genə infeksiyasının müalicə sxemini verərdi siz zəhmət olmasa belə bir Bilirsiniz, genə gənə müalicəsi sxemi yəni gənə gənənin müalicəsini bayaq dedim. Gənənin saprofit şeylərdi, canlılardı. Onlar dəridə xəstəlik törətmirlər, ə, əksinə onlara dəri sanitarları deyirlər. Sadəcə olaraq immunitet aşağı düşəndə, mədə-bağırsaqda problem olanda, hormonal disbalans yarananda, dəri bariyeri pozulur və onlar patogen hala keçirlər. Buna görə əsas faktoru, eti patogenezi dərk etdik, düzəltməsən gənəni müalicə etmək mümkün deyil. Hı. Çapıqlara hansı preparatla mezo edirsiniz? Çapıqlar ə, yenə də dedim, çapıqlar da bizim depollaşma fazasına uyğun gəldiyinə görə ən ə, drenaj ə, etmək lazımdır və biz ə, ən yaxşı preparatlar kaenzimdir, hüceyrə metabolizmini sürətləndirir, cavanlarda, yaşlılarda ubikon kimi götürük katalizator kimi sonra message on cutis götürürük. Kainizimlə cutis çox gözəl effekt verir. Bundan sonra yəni əsas çapıq üçün nəzərdə tutulan qrafitis qamaqortdu. Qrafitisi tətbiq etməklə hətta poliplərindən aradan qaldırmaq olar. Hoşa gəlməz törəmələr hamısı qrafitisi ilə gedir. Yəni bu preparatları tətbiq etməklə çapıqları aradan qaldırmaq olar. Zinkokel ha. Placentada, Placentada mikrotsirkulyasiyanı yaxşılaşdırır və daxilə də dediyim kimi drenaj etmək lazımdır ki, toksinlər çıxsın. Bunun üçün də inflammazol, doksifonmikad, birberis də ilkin etapda, sonra mütləq qaraciyərin fəaliyyətinə baxmaq lazımdır. Ödür dolğunluğu var, yoxdur, bunu baxmaq lazımdır. Kəmalə xanım, Sinkokel haqqında da sual var. Necə istifadə edirsiniz? ə sinkakel indi yeganə xanım var bizdə damcısı var. Kəmalə hə. xanım damcısı var bəli. Hə. Damcısını ə, daxilə qəbul etmək olar. Yəni məsələn əgər cavan Hər yaşa bir damcıdır da 6 yaşa hə. gedə. Bəli. Ondan sonra 5 da damcı baxır da, ə, yəni paralel başqa tə, tə, təyin eləmirik də Zincokelin başqa dərmanlarla birlikdə, əgər saç tökülməsi üçün nəzərdə tutulursa, yəni o bir çox yerlərdə lazımdır Zincokelin. Ona görə yəni Sizdə bu kosmetologiyada mən düşünürəm ki, böyüklərdir. Ona görə 6-8 damcı ilə Saç dökülməsinə görə yenə xan bizdə 13 yaşdan da müraciət olur. Məsələn, aknelər 12 yaşdan da olur. Məsəl üçün deyirəm də, yəni ki, burada dərilə mübadiləsinə təsir edən faktorlardan, məsələn, ləkələrdə çox gözəl effekt verir ə, müalicəsində. Belə bir sual gəlib, qona kollageni, məsamələr və post akne çapıqlarda dermapenlə işləmək olar? bir Amma. yerdə yəni soyuşur. Bu yaralı yerimdən bir dənə. Dermapen-in istifadəsinin əleyhinəyəm çünki Dermapen yanıqlar pla soyuq plazma ilə işləyir və yanıqlar mikro koagulyasiyalar əsasında işləyir, mikro koagulyasiya. Özündən sonra çapıq ol, çapığı çapıqla müalicə etmək olmaz və o lazımsız bir ə, metodikadır. Plazmapendən istifadə elə məsələlər daha yaxşıdır. Çünki onu göz ətrafına işləməklə çox vaxt ləkə və mikro koagulyasiya zonalarında çapılan əmələ gətirir və yəni o proseduru heç sevmirəm, məsləhət də görmürəm. Aha. E, Rosaseyada və kuperozda daha effektiv olan hel preparatları hansılardı? Rozasea da, kuperozda bildiyimiz kimi, burada damaq problemi var və əsas qadınların menopauza dövründə ən çox büruzə verir özünə rozasea. Burada istilənmə, hormonal faktor var. Yəni hormonal faktorlarla bütün daxilə müalicə ilə yanaşı biz daxilə məsələn üzünə mezoterapiyayla da çox gözəl nəticə alırıq. Burada bir mütləq ol kutistdir sura kainsin və yaxud da ki obikonondur. Graffiti olsa, graffiti yaxşıdır. Placenta yaxşıdır. Tramel yaxşıdır. Yəni bunları istifadə etməklə, əvvəllər məsəl üçün siz bilirsiniz, placenta-nın tərkibində həm vena, həm də ki arteriya suyisinylər var. Ona görə orqan preparatları olaraq mikrotsirkulyasiyanı yaxşılaşdırır və əlavə ə yani qan damarlarının ə, belə deyək də ə, ortadan qalxmasına köməkləyir və burada dermoabraziya da çox yaxşı bizdə mikrodermoabraziyadan da istifadə edirik. O da güclü simulator kimi təsiri. Kisini bir yerdə təcrübə etdikdə həm məsamələr yığılır, həm də ki damar xətti getdi, getdikcə azalaraq ether. Bir də ki bu patientlər mütləq istidən özlərini qorumalıdır. İstə prosedurlardan, istihamamdan, isti su ilə üzlərini yumamaldılar. Maksimum dərəcə istidən uzaq durmalıdır. Bir də qıcıqlandırıcı faktorlardan, peelinglər eləməməlidirlər ə, yəni pilyonkə onlar üçün olmaz. Sonra ə, kəskin yeməklərdən uzaq durmalıdırlar. Aha. Mən seçin lazerlə kaqulyasiyanın əleyhinəyəm, çünki kopirozda və ya uxtaki rozeteyada çox vaxt görsən lazerlə yandırırlar və lazerlə yandırılan zonalarda mütləq çapıq amələ gəlir. Aha. Bir neçə sualı birləşdirim, Kəmalə xanım. Biz, belə bir sualım biri belədir ki, post aknelərdə qonamadi istifadə olunurmu? Digər sual, tissu ilə qona kollageni kokteyl edib vurmaq olar mı? Bir də tissu dəri altı vurulur. E, vurulma intervalı necədir? Aha. Yəni ki, mod guna kollagen bayaq dediyim kimi kokteyl formasındadırlar və akneni müalicəsində mütləq istifadə edirik. Ə, yəni buna kollagenlə MDT-ni bir yerdə tətbiq etmək olar. Bayaq dedim guna kollagen sırf 1-ci tip kollagendir amma tişü bütün kollagenlərə, tropokollagen olduğuna görə bütün kollagenlərə başlanğıc verə bilər və dərin strukturunun dermanı bərpa eləmək istəyisinizsə mütləq bu kollagenlərdən istifadə eləyirsiniz çünki kollagen dermada istehsal olunur fibroblastlar tərəfindən və inyeksiya hara olmalıdır? Mütləq dermaya olmalıdır. Epidermisə vurub kollagen ala bilməzsiniz. Mütləq dermaya vurulmalıdır. Aha, Bu, dermanın dəridə də, dər də, də yeganə ham ölçü ilə demək doğru deyil. Məsələn, sizdə 2 mm-dən sonra derma gəlirsə, bir ə, yağlı, çox yağlı dərilərdə 3-4 mm-dən, yəni fərdi yanaşmaq lazımdır qalınlığı. Deməli, düzgün, düzgün yerə olmayanda effekt alınmaya bilər. Bu da Ay, belə məli. bir fikir yarandırar ki, dərman təsir etmədi bəli də düzgün yerə vurulmalıydı da belə başa düşdüm. Düzdür, düzdür. Birdə ki, tishonu məsəl üçün dediyim kimi yerinə əzellərə belə vurmaq olar. Çünki dediyim kimi əzəllər nədən ibarətdir? Onlar da kollagenən ibarətdir və əzələdə mimik əzəllərinin fəaliyyətini zəiflətmək istəyirsinizsə, əzəliyə gözətrafı qırıqlar nahiyəsində, əzəliyə alındakı əzəllərə vura bilərsiz. Aha. Vur. Sizcə plazma terapiya zamanı probikanın baha və ucuz olmasının fərqi var. Gəlin belə danışaq də. Da. Yəni ə, mütləq çökdürücü gel olsun, yetər. Yəni probirkanın bahalı, ucuz olmasının heç bir daxili yoxdur. Çünki probirka bizdə effekti verən sizin öz qanınızdır. Onun tərkibində faktor böyük boy faktoru, probirka boy faktoru, faktoru istehsal eləmir və yaxud onun içinə boy faktoru qoya bilməzlər. Maksimal halda o dəri qan laxtalanmasının qarşısını alan natri tsitrat və heparin bunlar qoyulur ki qanın formal elementləri plazmadan ayrılsın. Ayrı bir fərqi yoxdur. Onun bahalı, nə bu insan mənim fikrimcə, bu mənim şəxsi fikrimdir. Yəni insanları aldatmaqdan başqa bir şey deyil. Probiqa probikadır. Bizə orada plazma lazımdır. Plazmanın tərkibindəki trombasetlər və onun içindəki boy faktoru lazımdır. Bu ayrı bir şey. O probika hansı formada? Sadəcə yadınızdadırsa ikən xam biz 2 dəfə plazma terapiyə çıxanda bizim klinikada biz onu hələ yəni elmi şəkildə təyin olmamışdan qabaq biz onu tətbiq edirdik və adi probikalarda sentrifuqadan fırladırdıq trombositlər çökənə qədər. Heç orada aralıq ə, yəni geldə yox idi. Yəni adi probikada biz onu aparırdıq yadınızdadırsa. Düzdür, düzdür. Plazmaya hansı preparatları nə qədər qatırsınız? Şəkərli diabet zamanı plazma terapiyə olarm? Yox, şəkərli diabetdə plazma terapiyə olmaz. Baqıq dedim, plazma terapiyanın əks göstərişlərinin içərisində şəkərli diabet də gedir. Çünki özünüz bilirsiniz ki, bütün ə, yəni fermentlərdir, hamısı plasmanın tərkibindədir şəkərli diabetdə biz mezoterapiya elə bil edə bilərsiz, amma plazma terapiyası yox. Məsələn, mənim özümdə böyrək çatılmazlığı var, mənə plazma terapiyası olmaz. Adi mezoterapiya, o əks göstərişi olan hallarda mezoterapiyamız da qəşəngə effekt verir. Plazma terapiyanın tərkibinə tətbiq etdiyimiz dərmanlar, azı adi mezoterapiyada dərinizdə Hansı problemlərə uyğun nə dərması içmisə, həmin dərmanları qatırsız. Spesifik plazma üçün dey bir, bir deyə dərman yoxdur. Yəni bizim dərmanları, ə, yəni pasiyentin üzünə hansı problemlərə uyğun hansı preparatları seçmisə, onları qatırsız və sırazı vurulmalıdır. Çünki citrafuqadan keçəndən sonra plazmanı uzun müddət saxlamaq olmaz, çünki orada boy faktoru çox tez parçalanan bir faktordur. İstifadə etdiyiniz bio -revit revitalizasiya nümunələri hansılardır? Bir də dolğudan sonra hansı mezoları edirsiz? Yəni preparat adı çəkmək və hansı firmanı reklam etmək fikrim yoxdur. Mən ə, yəni alınma metodikası ən çətin, ən təmiz, ən tanınmış firmalarla işləyirəm. Ə, yəni Asiya ölkələrinə maksimal sürətlə işləmirəm. Ə, yəni təmiz olmalıdır ki, pasiyentimdə heç bir hipoallergen olmalıdır ki, pasiyentimdə heç bir narazılıq olmasın. Mezoterapiya ə, mütləq əgər prosedurdan patient... sonra, ha, dolğudan sonra. Bunun müddəti mü var. Məsələn, təbii dolğular, bilirsiniz ki, mən sintetik qarışıq dolğulardan danışmıram, çünki onlar 2 il, 3 il qalır, bu doğru deyil. Ə, təbii dolğuların qalma müddəti 6 ay maksimal 8 ay olduğuna görə 6-8 aydan sonra mezo terapi edirəm. Belə düşünürəm ki, Kəmalə xan dərmanları soruşurlar. Yəqin helin dərmanları. Ümumi mezo terapi hə. adi mezo terapi elirsə dəri strukturunu bərpirisiz, bir də daxil çünki 6-8 ay qalmış preparatı biz adi mezo terapiyə eləyəndə orada toksinin falan onun qalıqları demək olar ki, tamamilə gedir. Hətta başqa tutaq ki, kosmetoloqun yanına gedib hansısa başqa dolğular etmiş xanımlara biz mezo terapiyə eləyəndə köhnə dolğular da tamamilə gedir. Əgər sintetik deyilsə. Aha. Göz ətrafı kölgəliklər üçün hansı mezonu tövsiyə edərsiz? Nəzə terapiyadır gözaltı kölgələri götürən. Əgər gecə gözaltı kölgələn anadan gəlmədisə, yəni elə bir ə, insanlar var ki, anadan gəlmə göz ətrafı ə, ə, toxuma tünd rəngdədir və bunu nəzə terapiyadan sonra açılır, amma müvəqqəti, sonra yenə tündləşir və onu tamamilə aradan qaldırmaq mümkün deyil. Əgər dediyim kimi genetik faktordusa. Yox, əgər məsələn ə, yəni dərinən obşuq rəngi tutulubdu, hansısa xəstəlikdən sonra, amma nə və yaxud ki, onda yəni göz ətrafında, dediyim kimi bayaqları, qan dövranının pozulması nəticəsində gözün ətrafında tündlüklər yaranır və burada qan dövranını bərpa etmək lazımdır. Ən yaxşı qan dövranını bərpa edən ə, preparatımız Placentdadır. Əvvəllər S+ çox yaxşı preparatımız vardı qan dövranını bərpa edir. İndi o gəlmir, amma Placent onu əvəz edir placenta kompozisi. Aha. Plasenta haqqında belə sual veriblər, doktor. Bir bir müddətli yoxdur placenta, gələcəyəm. Xrizasan onu əvəz edir. Çünki yeganə xanım, siz özünüz də bilirsiniz ki, xrizasanda izopatiyanın faizəsidir. Xrizasan ona əvəz edir. Düzdür, düzdür. Hal-hazırda Vitorgan preparatları da var. Onlar da gələcək Əl, yaxında, yəni onların içində də placenta Hə, yəni praktik ə, təcrübəmiz biraz az olduğuna görə, əslində mənim nəzərimdə var idi ki, vit orqanlar haqqında da danışım, amma inşallah onun da, ə, yəni göstərəcək, insanlara göstərəcək, bizimdə bir şeylər olsun, onun haqqında da danışacağıq. Çünki vit orqanlar əsasən bizim su his orqanlara çox bənzəyir. Sadəcə onlar onlar su his orqanlar deyil. Bunlar iri boyunsuz heyvanlardan alınır onlar da yəni dinamik tullaşma ilə alınır və bizə çox yaxındır. Çox qoxum preparatlardır. Allah qoysa mən artıq başlamışam patientlərimə tətbiq eləməyə və özümə də demək olar ki bir kurs, bir kurs yox, daha doğrusu bir dəfəlik doza buldum və mənə ilə gəlir effektindən razı qalacağıq. İnşallah. Bir də qrafi testi deyirlər, nə ilə əvəz etmək olar? Yəni sizə lazım olanda zakaz verib gətirdirsiniz, amma kənar həkimlər soruşur ki, nə ilə? Düzdür, tərkibində qrafistisi olan preparatımız yoxdur, Kəmaləxan. Bəli, Yələr, bəli, bəli, bəlkə kutis istifadəmək olar. Mən kutis könə, əlbəttə, kutis deplacentadıdır, yəni maternal mübadiləsin, qan dövranını yaxşılaşdıran hər şey, yəni durğunluğu aradan götürür. Qrafistisi niyədir? O da durğunluğu götürürdü. Yəni tam əvəz eləməsə də, Ə, məsələn əvvəl sayna xəlimiz var idi, o da çox gözəl effekt verirdi. İndi yəni onlar yoxdur, inşallah olar. Amma yəni ki, maddələn mübadiləsini yaxşılaşdırırsan, mikrotsirkulyasiyanı yaxşılaşdırmaqla 1-2 proseduru artıq eləsən, amma effekt alırsan. Fraksional lazerə münasibətiniz? Ə, fraksional lazer demək olar ki, özünü ə, ə görə doğrultmayan metodlardan biridir və ümumiyyətlə mən lazer müalicənin əleyhinəyəm çünki istənilən akneni müalicəsi olsun, üz gərməsində tətbiq olunsun, mütləq özündən sonra çapıq qoyur. Yəni çapıq bioloji nöqteyi nəzərdən toxumaların sinir innervasiyasını, mikrotsirkulyasiyanı pozan faktordur, depolaşma fazasına. Biz özümüz toksinlərlə doldururuq sanki toxumaları, ona görə heç sevmirəm. Məsləhət görürəm, amma edənlərə də məsləhətim odur, əgər edirsənsə, arxasınca mütləq drenaj edici preparatlardan istifadə etsinlər. Elə bir sual gəlib, Kəmalə xanım yazır ki, mən bu preparatlarla heç tanış deyiləm. Bir pasiyentimə qaş arası dolğu olunub, bir neçə il bundan qabaq. Düşünürəm ki, bədən dolğusudur. Çünki əriyi, Aynen. lakin həmin nahiyədə diskomfort hissləri var. Dediyinə görə çiməndə qızarır, qaşınır. Sualı odur ki, sizin hansı preparatla mezo ona məsləhət görə bilərsiniz ki, mezo etsin ona. Məsələn, onu götürə bilər, mütləq bizim Belladona-mızı götürsün. Lokal olaraq əgər qızarma müşahidə edirsə, yəqin ki, orada iltihab ocağı var belladonanı istifadə eləyə bilər, kutisi istifadə edə bilər, plasentanı istifadə edə bilər çünki mikrotsirkulyasiyanı artırsın. Aha. T dodağa 2 dəfə dolğu olunub, hər dəfə 1 qram, amma heç bir effekt yoxdur. Necə olur ki, sorulur tez. E, yəni Mən mən həkimə alqışlayıram. Təbii fillerlər, təbii dolğular, yəni ə, uzun müddət qalmamaldı. Dodaq da həm yarım selikli şaddır, özünüz bilirsiniz ki, tam dəri deyil. Ona görə də ora bəlkə qalın preparat vurmaq, ə, yəni strukturu qatı olan preparat vurmaq olmaz yəni baxır pasiyent özü nə istəyir. Yəni normal dodaq üçün nəzər tutulmuş fillerlər dodaqda çox böyük dəyişiklik əmələ gətirmirlər. Dodağın hətta təbii qırıqlarını belə açmırlar. Sadəcə olaraq ə, biraz nəmlik effekti verirlər. Ona vurulan dolğular çox yaxşı dolğulardı. Mən o həkimi alqışlıyıram. Bizim ki nəfekt diəndə böyük rus dodağı deyirlər. Ə, o böyük gaz dodağı istəyirsə, yəni ki, o dodaqlar üçün nəzərdə tutulmayan fillerlərlə işlənir. Aha. Mezo və plazmoterapiya, deməli, kosmetologiyada istifadə olunan fizioterapevtik digər prosedurlarla eyni vaxtda istifadə oluna bilər, tətbiq oluna bilər. Bəli, ona bizim fizioterapevtimiz daha dəqiq cavab verə bilər, amma məncə, yəni bizim preparatlardan gedirsə söhbət, heç bir effektin belə ziyanı yoxdur, amma dediyim kimi plazmanı mütləq yoxlamaq lazımdır ki, plazmanı etməyə əks göstəriş var ya yox. Mezoterapiya istənilən samatik xəstəliklərin müalicəsini parallel aparıla bilər. Bu sual haqqında danışdıq, amma yenə də keloid çapığına kömək etmək olar kiloid bə dediyim kimi anadan gəlmə fibroblastların fəaliyyəti elə insanlarda anadan gəlmə artıq olar. Onlar istənilən zədələnməyə maksimal effekt verirlər də, maksimal dərəcədə reaksiya verirlər və burada kiloidə gəlir. Məsələn bizim həkimlərimiz də o xanımı tanır. Bir dəfə qızını gətirmişdi. Yəni uşağın qulağını deşikləblər. Sən demə bunda anadan gəlmə keloid problemi var da, fibroblasların problemi var və uşağın o deşilən qulağının üstündə qulağı boyda bir törəmə əmə gelmişdi. Yəni o törəməni Cərrah deyir, gəl kəsək. Yəni kəsəndə ondan da böyük törəmə əmələ gəlir də. Çünki istənilən zədələnməyə maksimal cavab verir. Bizim preparatlarından mən bir pasiyentim vardı. Zobdan operasiya olmuşdu və bu zobun yeri çox ə, keloid əmələ gəlmişdi də gözlə görünən. Onda bizim qrafit içimiz vardı. Mən qrafitləni oranı işlətdim. Platsenta graph discutis yumşaldı, tamamilə getmədi. Hı -hı. Hematomanı hansı mezo ilə apardınız? Aa, ki tanışmısınız hematomadan, o sual, ondan sonra. Hematomanın nəyə görə danışdım? Çünki ə, faktor boy faktoru, mə faktorunu tapmaq üçün o hematomanı araşdırmışdılar. Çünki o qanın tərkibində boy faktor var. Hematoma, yəni biz ə, biz ə, istənilən dediyim kimi Yəni gematoma əslində göyərmələr, sinyaqlar, yəni göyərmələr, göyərtilər mezoterapiyadan, plazma terapiyadan sonra olur və onun üzərinə xüsusi tramel bizimzil kremləri çəkəndə tez gedir. HPV virusunda drenaj hansı preparatlarla olunmalıdır? Necə? HPV virusunda HPV hansı deyir, drenaj preparatlarından istifadə olunmalıdır. Ə mən kosmetoloqam, yəni o virusları, yəni mən dəri xəstəliklərini müalicə eləmirəm. Aha. Təşəkkürlər gəlir sizə çoxlu dəyərli mən... məlumatlarınız üçün. E. E, Piqmentasiya, dəridə günəşdən yaranan piqment ləkələri üçün hansı preparatlar istifadə edirsiniz? Əgər pasiyentin üzündə ləkə əmələ gəlirsə, həmə günəş şüası altında gəlir, amma kiminsə üzündə ləkəmə gəlirdə, doğrudurmu? Bu onu göstərir ki, o ləkənin əmələ gəlmə səbəbi daxildə metabolizmin pozulmasıdır, yə, toksinlərin artıq olmasıdır. Ona görə mə məsələn, əl üzündə aha Günəşdən yaranan pigmentasiyada da mütləq daxili mən göndərirəm mütləq ə, həkim baxsın, onun UZdən keçsin, qaraciyərində problem yoxdur, öt öd pigmentləri, ödün durğunluğu yoxdur ki, məsəl üçün tutaq ki, qal qalxanvari vəzin hormonları necə işləyir. Yəni ə, mütləq müayinədən keçirib sonra başlayıram ləkənin müalicəsinə. Ləkənin müalicəsinə bayaq dediyim kimi çox gözəl effekt verir. Ə, Placenta Sanovis aha e, biomolekuli çıxarandan sonra hansı preparatı istifadə etmək olar biomolekuli çıxardandan sonra alınan defekt nə, nədir ki onu götürmək istəyir mən anlamadım sualın yəni biomolekuli hardan çıxardıblar dodağından mı yanağından mı hardan çıxardıblar və defekt nədir hə ya, cavab yazsa oxuyaram doktor insan hə. və bitki mənşəli ekzosomlara münasibətiniz. Ekzosom bayaq mən dedim də ki, epidermisdə keratinositlər var və desmosomlar adlanan xüsusi qovucuqlar var ki, onlar hüceyrələri qida maddələri ilə təmin edən qovucuqlardır. Bir də melanasomlar var, melanosit ə dediyim kimi bazal qatlar rəngsiz olurlar və sonrakı qatlarda, tükanlı qatda, dənəli qatda melanosomlar toplanır. O melanosomlar da qovucuqdur. Tərkibində ə, dediyim kimi tirazin amin turşusundan tirazinaza fermentinin, kofermentlərin iştiraki ilə melanin əmələ gəlir və sonra həmin o dənəli qatda həmin o ə, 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 vezikulada, yəni ki, dənəciklər partlayır və dəriyə tökülərək dərinin rəngini təmin edir. Eləcə də ekzosomalar da həmin dəridən alınmış qovucuqlardır. Tərkibində qida maddələri var. Və yəni, yenə o ə, özüm tətbiq etməmişəm, amma onun da əks göstərişləri var. Məsəl üçün autoloji xəstəlikləri olan avtoimmun xəstəlikləri olan, pasientlərə olmaz, qalxanvari vəzdə problemə olanlarda olmaz. Yəni əks göstərişləri var. Özüm tətbiq etmədiyimə görə nə tərifləyə, nə də bir söz nə olduğunu bilirəm, amma tətbiq etməmişəm. Aha. Plazma terapiyadan sonra qızarma, qaşınma, allergik reaksiya ola bilərmi? Və səbəb nə ola bilər? əgər plazma terapiyadan, ə, yəni bizim üsulla bizim preparatlarla birlikdə tətbiq edəndə heç bir qaşınma, qızartı, və ya köpəşmə, xüsusi düyünlər falan olunmur. Bizim preparatlarla tətbiq etdikdə, tək-tək tətbiq edəndə olur. Yəni o da mütləq ə, dediyim kimi plazma əks göstərisi olan plazma olub. Patentdə hansısa problem olub ki, onda elə qızartılar verir. Çünki mən bilirəm, yəni bil, necə patentlərimdən eşitmişəm, heç kəsin əlinə baxmamışam, heç bir analiz etmədən plazmanı götürüb vururlar və o da qəni, əlbəttə ki, əks göstərisi olan yerdə ağarlaşmalarla nəticələnəcək. Əllərdə yaşlılıq ləkələrini necə müalicə etmək olar? Mən Bizim mezoterapiya, plazma terapiyə əldə çox gözəl effekt verir. Yəni cavanlaşma əməllində başda cavanlaşma olur. Yəni dərinin istənilən yerində, məsələn, boğazda, boğazda, üzdə, əldə, yəni dəri strukturunu hər yerdə bərpa edir. Soyuq plazma ilə dəri problemlərinin müalicəsinə münasibətiniz Mən dedim, soy plasma, plasma P-nə nəzər də tuturlar. Mən onu, yəni qəbul etmədim prosedurlardan biridir. Yəni lazımsız prosedur hesab edirəm. Mezozamanı keydicələrdən istifadə etmək müalicənin effektini azaldırmır. Eee, keydicədən istifadə əslində ə, mən yenə biologu tənzimləyici terapiya nöqteyi-nəzərdən danışacağam. Yəni ağrı faktoru özü regenerativ elementlərin aktivləşməsi üçün stimuldur. Amma çox ağrı, məsələn, keydicil kremləri sürtəndən sonra da, yəni anestezik kremləri istifadə etdikdən sonra da ağrı tamamilə getmir, nisbətən azalır. Ona görə etmək olar. Ağrı faktoru belə qalır. Bir, aha. Belə bir fikir deyilir konfranslardakı plasent plasentadan alınmış preparatlar genetik material ötürür çünki hüceyrəni genetik materialdan təmizləmək mümkün deyil. Sizin fikrinizi bilmək istərdim. Yəni bizim ə, preparatlara aidddir. Baxır hansı plasenta? Bizim plasentalarımız, plasenta preparatlarımız o qədər kiçik ölçüdədir ki, o genetik ə, məlumat daşıyıcı deyil. Yəni elə bir şey olsa, yəni mütləq neçə illərdir, 30-cu illərdən 40-cı illərdən kəşf olunmuş ə yəni preparatlardır. Onun haqqında nəsin məlumat verərdilər. Yəni elə bir şey əlaqəlaşmamışam, heç bir fikir söyləyə bilmərəm. Yəni bizim preparatlar üçün inan buram, elə bir şey olsun. Ədə ona görədir ki, durulaşma, potensiallaşma üsulu ilə hazırlanır ki, Nədir məlumatlı yar çəkib olsun da bilirəm. Yəni onlar orada dediyim liqand rolunu oynayırlar. Məlumat daşıyıcı rolu oynayır. Nə mənanada? Yəni ki, gedib reseptorla birləşir, Mü müdafiə orqanizmin böyük müdafiə sistemini stimullaşdırır. İşi görən orqanizmin özüdür. Bizim preparatları əvəz edici deyil. Gedib hansısa Düşürür. iş görmür. Hə. Ağız ətrafı xətlərdən polimeri çıxartdıqdan sonra Yanıqda yaranan qızartıları necə aradan qaldırmaq olar? Hansı məhsulu məsləhət görürsüz? Mezoterapiya, bizim preparatlarla mezoterapiyadan orada əməliyy bərpa olar. Yəni çapıqları da azalır. Bircə bilisiz, əgər sinir sistemi, yəni, mən nəyə görə soruşdum ki, o hardan çıxarılıb, nədir? bəzən sinir zədələnir. Məsələn, ağız suyu axır, məsələn, ağzın dairəvəzələsi tam yığıla bilmir. Yəni biz onları düzəldə bilmərik. Amma kiçik səthi qırıqlar varsa, orada qızartı varsa, onlar mezoterapiya ilə düzələr. Amma nev nevroloji problemlər varsa, yəni onları düzə, yəni bərpa etmək mümkün olmaz məncə. O ancaq nevopatoloqların ya cərrahların işidir. Kəmalə xanım yəqin çox individuallığı olmayan konkret hansısa preparatları soruşur. 2 dəfə yazıbdı sualı. Aha. Nəsə. Hası... Əgər mümkündürsə, çox individuallıq sizin, yəni ümumi nələr isə deyə bilərsizsə, adlarını vurğulasaz yaxşı olar da. Həkim yəqin konkret bilmək istəyir ki, nəyi istifadə eləsin. Nədə? Mhm o yanaqda yaranan qızartıları necə aradan qaldırmaq olar Ağız ətrafı xətlərdən polimeri çıxardıqdan sonra yanaqda yaranan qızartıları necə aradan qaldırmaq olar Ağız ətrafı polimeri çıxardılar, qızartı yanaqda əmələ gəldi. Bəyənlə bəli. Yəni həm orada mən yəni ən primitiv halda deyirəm ki, ordakı qızartı şişkinliyini götürmək üçün bizim apisi götürə bilər, məsələn sonra belladona, amma bu doğru ə, köməklik olmaz e, axı. E, Bilirsiz niyə e. görə? Çünki orada ya sinir zədələnir, çünki orada qızartı yanaqda qızartı olur. Yəni ya sinir innervasiyası pozulub, dam oranı ya nə bilmirəm, qidalandıran damarda problem yaranıb. Yəni o ya işimi, eşimi olsa ağarardı. Yəni mütləq bilmək lazımdır ki, qızartı nədəndir. Yəni o əməliyyat ilə həll edilməlidir. Mütləq ki, araşdırılmalıdır. Mütləq araşdırılmalıdır. Amma bizdə məsələn qızartı şişkinliyi mən dedim axı ki, əgər evtapi reaksiya varsa, qızartı varsa, billadona lokal olaraq çox yaxşı kömək eləyir. Ə, yəni o qızartını tez gör şişkinlik varsa apis. Ödəmi apis Aha. götürür, tramil qəşəng götürür demə. Yenə eyni sual gəlir. Mən düşünürəm ki, siz cavab verdiniz də buna. Plazma terapiyada ən çox hansı preparatları əlavə edərək istifadə edirsiniz? Yəni, yəni məsələn, problemə uyğun da, ağrı mütləq problemə uyğun da, yeganə xam. Yəni bizdə elə deyil ki, ucdan tutmamağın eyni şey. Kimin üzünə nə problemi varsa, ona uyğun da preparat seçirik. düzdür? Yenə çapı qalmayıb, sadəcə qızartı var. Axır, mayinə olunmalıdı da. Həkim baxmamış. Yeni, Demək, çətindir. Yeganə xam operasiya zonasında değilsə qızartı, məsələn, ağızdan çıxarılmış polimer, qızartı yanaqda əmələ gəlirsə, əgər bir yanağındadırmı, iki yanağındadır, bilmirəm. Yəni bunu araşdırmaq lazımdır. Qızartının törədən səbəb nədir? Və ya da olur ki, tikişlərdə qoyulan tikişdə nəsə problemi var. Mütləq onu ardımlaşdırmaq lazımdır. Mənə aydındır, doktor. Başa düşürəm. O elə olmalıdır ki, effekt versin də. Yəni biz yanığı deməyəm. Tutaq ki, belə deyək də, orada tikişdə mənimə xüsusilə sinir zədələnibsə, bizim belladona, apeson nə edəcəyiz? Müvəqqəti tutaq ki, orada qızartını azalda bilər, əsas problemi götürməz. Ə bir sual da gəlib, icazə versəniz, mən ona cavab verərdim. Sizin preparatlarla müalicə protokolunu ümumiyyətlə bu haqqda geniş məlumatı necə almaq olar? Bizim klinikada ildə bir neçə dəfə yerli kurs dediyimiz kurs keçirilir. Allah qoysa dekabr ayında da bu fikrimizdə var ki, yenidən başlansın bu kurs. Sizi kursa dəvət edərik, doktor, qoşularsınız hər tərəfli öyrənərsiniz. Amma onu da qeyd etdim ki, YouTube-da İntegrativ Tip adında YouTube kanalı var. O kanala abunə olun. Orda mühazirələr bölməsi var. Mühazirələr bölməsinə keçib hər gün bir mühazirəni dinləməklə çox geniş, ətraflı, əsaslı məlumatlar ala bilərsiniz sizim əvəzinizdən cavab verdim. Görürük sizi. Kəmanə xanım, təşəkkür, təşəkkür edirəm. Çox gözəl cavab verdiniz. Endolazerlə eyni sualdır. Endolazerlə çıxarılıb polimer, doktor bildirir ki, müayinə olunmalıdır xəstə. Eynisü, eyni həkimdir sualları verən. Yaşlandıqda bəzən əllərdə yaşlıq ləkələri olur cavab verdiniz də siz ona necə müraciət etmək olar? Bu da individualdır da məncə doktor, düzdür? Ə, əlbəttə, xəlas mərkəzi də olsa, edir. orada da bir duallıq vardı individuallıq 100% var. Bəzi insanlar qocallıq lentiqası əlində, üzündə görmüş olarsınız, yaranır. Amma bəzi insanlar var, qocalır və heç bir ləkə əmələ gəlmir. Amma həmin ləkələri tamamilə aparmaq, soldurmaq olur, tamamilə aparmaq mümkün deyil. Çünki o kəskin kənarlı lentiqalar çox rigid ləkələrdir. Dədim ki, genetik faktor olduğuna görə 100% götürmək olmaz. Oldu, sizə Çoxlu təşəkkürlər eləyirlər. Biz də təşəkkür eləyirik. Çox sağ olun vaxtınızı ayırdınız. Hə, hə, çox sağ Təhirlərə olun. Ata-anlara da təşəkkür eləyirəm öz adımdan. Onlar da vaxtlarını ayırdılar. Çox hə, sağ, sağ olun. Bilirəm diqqətinizə görə çox sağ olun. İşinizə hansısa yaradımsa çox özümü xoşbəxt hiss edirəm. Əlbəttə ki, məncə əsaslı məlumatlar verdiniz amma bir saatda, 2 saatda hər şeyi yəqin görə bilmək mümkün deyil. Mühazirələrimizə qoşulsunlar. İntegrativ Tib adında YouTube kanalı var. Mühazirələrə qoşulun. Kamala xanımın da mühazirəsi var orada. Onda daha asan olar məncə. Düzdür, düz. Yəni o qədər gözəl məlumat verirlər hə. həkimlərimiz. Yəni orada girə bilərlər. Sonra kurslara gəlsələr canlı olaraq bütün suallarına da verilib öyrənə bilərlər oldu. Sağ olun Kəmalə xanım. Sizin e, sizin e, düşünürəm ki, praktika kursunuz da olar. Maraqlanan e həkimlər olur. yaxınlaşarlar, orada daha yaxşı aydın olarlar da, məlumat verməyə. Bizim kursumuzla tanış olarlar. Hansı necə işləyirik, akupunktura nöqtələri necə işləyirik. Yəni nə qədər çox məlumat istəsələr, məlumat bizdə çox və onların suallarını cavablandırmaq xoş olar Oldu sağ olun sağ olun sağ olun